çünki bu proqram vasitəsilə mən fayllarımı və qovluqlarımı daha rahat şəkildə idarə edə bilərəm. Onlar üzərində daha rahat işlər görə bilərəm. Və hal-hazırda qarşımızda çıxan File Explorerin proqram pəncerasıdır. Hər hansı bir qovluğa daxil olduqda həmin pəncərə işə düşür. Və deyirəm ki, pəncərə birinci yuxarı hissədən ibarətdir. Mən bu hissəyə deyirəm title bar. Title barın ən sol hissəsində, baxın, ən solunda elə qovluğa bənziyən bir işarə var. Həmin qovluq işarəsinin üzərinə sol düyməni 2 dəfə kliklədikdə proqram bağlanır. 2 dəfə kliklədikdə proqram bağlanır. Və həmin qovluq pəncərəsinin sağ hissəsində, bax bu hissəyə deyirəm quick access tool var. Yəni zəlt alətlər paneli Burada mən bəzi əməliyyatları daha rahat şəkildə ə, əldə edə bilərəm. Məsələn, tutaq ki, bax bu əmir rename əmridir. Testlərin üzərinə bax testlər qovluğunu seçdim, rename aktiv oldu. Bu düyməli klikləsəm, baxın bunun adı silinəcək. İstədiyim hər hansı bir adı bura özüm təyin eləyə bilərəm. İndi deyirəm ki, demək bu quick access tool bar cəld alətlər panelidir və bura mən özüm bəzi əmrləri qoya bilərəm, bəzi əmrləri burdan götürə bilərəm. Əmrləri bura necə təyin eləyirəm? Bunun yanında kiçik bir üçbucaq var. Həmin üçbucaq, həmin üçbucaq. Onun vasitəsilə mən Həmin bu proqramı fərdiləşdirə bilərəm. Məsələn, burada an dü əmri var. Bax, bura əlavə eləyə bilərəm və yaxud da red onu burdan götürə bilərəm və yaxud da burada property-si götürə bilərəm və s. Özüm bunları təyin edirəm. Həmin bu <coughs> quick access toolbarın kiçik üçbucaqının ən aşağısında bir əmr var. Show below ribbon. Nə deməkdir? Hal-hazırda bu ribbond. Baxın lent interfeysidir. File, Home sheet və View lent qrupları var. Deyir ki, həmin lent tablarının altında göstər quick access toolbar-ı. Baxın, altında göstərdi. Bir daha ona kliklədikdə deyir ki, show above ribbon. Bu dəfə ribbonun yuxarısında göstər. Əvvəlki yerində göstər. İkinci burda aşağıda bir əmr var, minimize ribbon. Yəni bu lent interfeysini minimləşdir göstər. Baxın, o zaman lent tablarının adı qaldı, əmirlər və qruplar isə burdan yığıldırıldı. İkinci dəfə bu əmirlə gəlirəm və bunun qarşısındakı OK işarəsini götürsəm, artıq bu expand formatda. Yəni genişləndirilmiş bir formada qarşımıza çıxacaq. Aydın oldu? Sonra deyirəm ki, həmin quick access toolbarın sağ hissəsində mənim qovluğumun adı yerləşir. Hal-hazırda informatika qovluğumdayam. Əsas slaytlar qovluğuna keçsəm, baxın, onun adı bura gələcək. Və bu idarəetmə düymənin idarəetmə hissəsini, yəni ən sağ hissəsinə deyirəm pəncərənin idarə düymələri. Birinci əmrin minimize əmridir. Yəni sənin proqramını taskbara yığacaq. Baxın, bu əmrə klikləsən, proqramım taskbara yığılacaq. Və ikinci bir əmrim restart down əmridir. Yəni əvvəlki vəziyyətə qaytar deməkdir. Hal-hazırda mən proqramı açarkən ilk növbədə belə idi, özünüz də gördünüz. Və burda maksimallaşdırma əmrini kliklədim ki, həmin maksimallaşdırma əmrinin, belə deyək, ona görə və mənim bu pəncərəm, bu proqramım tam ekran boyu, yəni full screen genişləndi. Sonra burada var close əmri. Close əmri mənim pəncərəmi bağlayır. Bunun klaviatura kombinasiyası Alt F4-dür. Baxın, Alt F4-ü klikləsəm, o zaman mənim yenidən qovluğum bağlanacaq. Pəncərənin title varına, yəni başlıq sətrindən bu qədər aşağı düşürəm. Dəyiyim ki, bu hissəyə deyirəm lent interface-i. Və lent interface-inə 4 dənə mənim əsas lent tabım var. File lent tabı, Home, Share və View. Və hər bir lent tabı ayrı-ayrı lent qruplarından ibarətdir. Məsələn, Home lent tabında Clipboard lent qrupu var, Organize lent qrupu var, New lent qrupu var, Open lent qrupu var və Select lent qrupu var. Həmçinin Share olsun, View olsun və s. Hər biri lent qruplarından ibarətdir. Və lent qrupları özləri də hər biri hər birində bir əmr var. Yəni əmirlər var. Clipboard lent qrupunda Print to Quick Access əmri Copy əmri, Paste əmri, Cut, Copy Paste, Paste Shortcut kimi bəzi əmrlər burada öz əksini tapır. Daha sonra <coughs> mən deyirəm ki, bu ленt tablarının ən sağında burada bir əmr var. Minimize Ribbon. Yenidən mənim e, ribbonumu minimize eləyir, yəni balacalaşdırır. Bir növ Quick Access Toolbar-ın yanındakı bu əmr var idi, ona bənzəyir. Onun üzərinə kursoru gətirdikdə deyir ki, Control F1-i də klikləsəm o iş baş verəcək. Baxın, Control F1-i klikləyirəm, yenidən lent interfeysi gizlənir. Bir daha kliklədikdə isə artıq görünəcək. Sonra burada Help düyməsi var. Buna F1 düyməsi də deyirəm mən. Bax Help. Səndə hər hansı bir xəta baş verərsə qovluqda, yoxda faylda, o zaman sən Microsoft firması ilə birbaşa əlaqə saxlaya bilərsən. Sonra bu hissəyə deyirəm mən, bir dəqiqə bunu burdan götürüm. Aha, bu hissəyə deyirəm mən, work area, işçi sahə, mənim hazırda informatika qovluğumun içi göstərir. Hazırda informatika qovluğunun içi göstərir. Bir il qəbula necə sağaldışı? Bax buranı işarələyib oxdan. Deyir ki, burada nə var? Deyirsən, sənin girdiyin qovluğunun içi var burada. Məsələn, əsas slaytlar qovluğuna keçirəm, o zaman əsas slaytlar qovluğunun daxilini mənə göstərir. Aydın oldu? Sonra həmin bu worker-iyanın sol hissəsinə deyirəm mən. E, bu hissə navigation panel istəti, yəni hərəkət paneli. Tam burada kompüterin beynindəki nə varsa, bax qovluqlar olsun, fayllar olsun, vəsait. Burada öz əşyasını tapırlar. Daha doğrusu qovluqlar olsun. Deyirəm kompüterimin beynində olan bütün qovluqları burada göstərmə. Aydın oldu? Sonra burada aşağıda bir düymə var, aşağıda bir əmr var. Deyirəm ki, buna status bar hissəsi, digər adı ilə vəziyyət çətiri. Status barın içərisində nələr var? Vəziyyət çətiri. Deyir ki, sənin informatika qolunda 31 dənə item var. Baxın göstərir, sayını göstərir mənə. Mən birini seçərəmsə, bax deyir ki, bir item selected. Bir itemı seçmisən. Bu qovluq seçiləndə heç nə görünmür. Amma hər hansısa bir faylı seçsən, onun yanında o dəqi nəyi görünür? Həcmi də, yəni size ölçüsü də görünür. O zaman deyirəm qovluğu və yaxud da faylı seçməyimdən aslı olaraq status barda əlavə bir məlumat yazılacaq. Və status barın ən sağ hissəsində iki dənə görünüş forması var. Bir details panel, bunlar haqqında danışacağam. Bir də large icons. Aydın oldu? Sual düşüb biləli qəbul et. Həmin bu, həmin bu file explorer yəni status barında ən sağ hissədə hansı görünüş rejimləri var? Deyirəm details pane and large icons. Aydın oldu? Bu hissədən bu qədər. Sonra deyirəm ki, mənim rent interface-imin aşağısında və work area-nın yuxarısındakı istəyirəm mən ünvan sətri. Ünvan sətri nədir? Yəni mən hal-hazırda informatika qolluğundayam. Onun içərisindəki əsas slaytlar qolluğuna keçirəm. Orda tutaq ki, hər hansı başqa bir qolluğa keçirəm. Baxın, mən keçsəm isə burada görünür. Hansı qolluğa keçsəm burada görünür. Və deyirəm ki, nə deyirəm ki, hər bir qolluğun adının yanında da kiçik bir üçbucaq var. Qəbul saldı 2018-ci 17 ilin 17-ci ilin qəbul sualı. Deyir o həmin kiçik üçbucağa mən klikləsəm nə olur? O zaman deyirəm sənin qolluğunun içi yox ha. İçindəki qolluqlar görünür. İnformatika qolluğunun içərisində nə qədirsən fayl var idi az öncə. Fayllar görünmür. Sadəcə burada 2 dənə qolluq var. Baq qolluğu, bir də əsas slaytlar. Görünür bunlardan də şey. Olmasa Bakı qoyaq. A, paçıq qolluğu, bir də əsas slaytlar qolluğu. Baxın, burada görünəcək ikisi də. Aydın oldu? Sonra daxil olaq bura. Bu hissəyə deyirəm ki, bax burada bir əmr var. Bu hissəyə deyirəm back əmri. Yəni arxaya qaydırmır. <coughs> Sən bunun köməyi vasitəsilə əsas slaytlar qovluğundan arxaya qaydirsan, hardan gəlmişdin, ora qaydirsan, informatika qovluğuna. Və bu zamanda onun tərs əmri olan, yəni ona əks olan forward əmr aktiv olur. Forward nə deməkdir? İrəli. Sən bayaq hardan gəlmişdin, əsas slaytlardan, düzdürmü? Məsələn, əsas slaytlar qovluğunda bu qovluq var, bunun da içərisində bu var. Məsələn, belə gedirəm, düzdür? Bax, recent təmrini klikləsəm, daha doğrusu, back əmrini klikləsəm, back-dan gələcək vurğun kopyaya. Bir daha klikləsəm əsas slaytlara, bir daha kliklətəm informatika. Və bu zaman forward əmr aktiv olub. Forward əmrinə klikləsəm, bax, əsas slaytlara girəcək. Hardan gəlmişdimsə, ora qaytarır məni. Sonra vurğuna daxil olacaq və back ə, qovluğuma daxil olacaq. Aydın oldu? Bu back və forward əmridir. Sonra burada recent location var. Yəni sənin hardan gəlmisənsə o qolluğun içini göstərir. Və sən bu qolluğa daxil olsan, yenidən baxın, burada forvard əmir aktiv olar. Hardan gəlmişdinsə yenidən ora qaytarır səni. Burası senin təmliyi hər hansı bir qolluğa cəsurətdə keçiddir. Nəticə, tutaq ki, burada 7-8 dənə qolluq aşmısan, 1-ciyə tez daxil olmaq istəyirsən, o zaman gəlirsə informatika daxil olub birbaşa ora keçirsən. Sonra burada var üst səviyyəli qolluq işarəsi. Üst səviyyəli qolluq nə deməkdir? Deyir ki, Bu qolluq vasitəsi ilə e, sən tutaq ki, məsəl üçün, bu qolluq vasitəsi ilə nə edirsən? E, sən hal-hazırda vurğun kopinin içərisindəki bək qolluğundasan, düzdür? Və deyirəm ki, və deyirəm ki, sən bu bək qolluğunla bax bir qolluq yuxarıya qalxırsan. Yəni vurğun kopiya ancaq bu zaman, baxın diqqətlə baxın, bu zaman əmrim aktiv olunmur. Hansı əmrim mənim? Deyirəm ki, forward əmri aktiv olunmur. Və bu forward əmrinin aktiv olmaması da mənə göstərir ki, mən artıq az öncə gəldiyim yoldan geriyə qayıda bilmərəm. Baxın, bir daha üst səviyyəli qolluğa keçirəm. İndi əsas slaydlara keçib. Aydın oldu? Sonra, eee, mən burdan yenidən, baxın, forward əmri aktiv olmur. Artıq keçə bilmərəm bura. Aydın oldu əziz tələbələr? Bu qədər üç səviyyəli qolluq budur və üç səviyyəli qolluq işarəsi də backspace işarəsidir. Sən backspace-i klikləsən, o zaman üç səviyyəli qolluğa keçid etmiş olarsan. Sonra burada search bölməsi var. Search bölməsinin köməyi ilə sən axtarış edə bilərsən qovluğunun içərisində. Məsələn, tutaq ki, mənim informatika qovluğumun içərisində əsas slaytlar axtarım. Bax, əsas slaytlar. O zaman baxın, əsas slaytları axtarır. Həmçinin əsas slaytlar qovluğunun içərisində başqa hər hansı bir məlumatım varsa, onu da axtara bilərsən. Məsələn, dərs nömrə 2-ni axtarım orada. Dərs nömrə 2. Bu da bilirsiz nəyə görədir? Axı bu iyerarxik formadadır. Yəni sənin içindəkinə də birbaşa müraciət eləyə bilərəm. Ancaq, ancaq sən əsas slaytlar qovluğunun içərisində Bak, bu qovluğun içərisində Bakı qovluğuna axtara bilməzsən. Çünki Bakı informatikanın içindədir. Amma sən informatikanın içində Bakıdan, yoxdur, əsas slaytlar qovluğunun içərisində hər hansı başqa bir qovluğunun içərisindəki hər hansı başqa bir şeyi axtarıb tapa bilərsən. Baxın, vurğun yazıram bura. Baxın, vurğun kopy adlı qovluq gəldi. Bu qovluq əslində hardan idi? Deyirdim, əsas slaytlara daxil oluram. Burda bax bu qovluğa daxil oluram. Bu qovluğun içərisinə baxın, vurğun qovluğu var. Aydın oldu? Bu search bölməsi budur və deyirəm ki, birinci qolluğun içərisində axtarış eləsən bütün əmirlər çıxır. Ancaq əsas slaytının içinə girir. Sən Bakı qolluğunu axtarsan, o artıq burada özəçsini tapmayacaq. İndi keçirəm lent interface haqqında danışmağa. Ümumiyyətlə deyirəm ki, file lent tabının, file lent tabının digər lent qruplarından lent tablarından fərqi odur ki, baxın, file lent tabının digər lent tablarından fərqi odur ki, burdakı əmirlər məsələn Home lent tabındakı əmrlər, Sheet tabındakı əmrlər, Violent tabındakı əmrlər elə lentin öz üzərindədir. Amma File lent tabında belə deyil. Bu artıq menyu formasındadır. Bu hissəyə diqqət eləyin görünüşünə. Burada artıq menyu formasıdır. Open new window vəmrin klikləsəm nə olacaq? O zaman mənim qovluğumu yeni bir pəncərədə açacaq. Baxın. Əvvəlki qovluğumdur həmən ki. Sadəcə yeni bir pəncərə açdı. İkinci əmrim var burada Open Windows PowerShell. Həmin bu qolluğumu e, belə deyək, klaviaturadan yığılan əmrlər vasitəsilə idarə etməyə mənə imkan verir. Və burada gəlirəm Options bölməsinə. Qəbula ən çox sual burdan düşür. 1-ci Options böl bölməsi 3 hissədən ibarətdir. General, View və Search bölməsi. General ümumi bölmədir. Yəni burada ümumi əmrlər var. 1-ci əmrim Open File Explorer to. Nə deməkdir? File Explorer-i harda açırsan? Hal-hazırda deyirəm quick access. Siz onu hardan görürsüz? Quick access-də açılır. Baxın, keçirəm informatika qovluğuma. Diqqətlə baxın bu isə. Baxın, harda açıldı? Gözüm bir dəqiqə, bir dəqiqə. Bura girməyək. Bir dəqiqə burdan göstərəcəm. Aha. Qovluquma daxil oldum. Qovluğum görəndə ki, quick access açıldı. Görürsüz, quick access yazılıb. Demə, həqiqətən də quick access-də açılırmış. İndi yenidən informatika qovluğuma keçirəm mən. Ordan göstərəcəm sizə. Demək, mən onu dəyişə bilərəm. Necə dəyişə bilərəm? Deyirəm ki, File Explorer-dan açılmasın. Ee, Quick Access e, Quick Access-ən açılmasın. Yəni e, File Explorer açılsın ZipPiece-dən. OK işarəsini klikləmədən apply eləyirəm və OK işarəsini klikləyirəm. Çıxıram. Yenidən qovluğuma daxil olduqda görürəm ki, bu dəfə hardan açır? ZipPiece-dən. Baxın, yuxarıda da göstərir. Aydın oldu bu deməkdir. O hissədə mən təyin edirəm ki, mənim qovluğum hardan açılsın. İkinci hissəsi browse folders. Yəni qovluğun ayarları açar, ə, açar hissəsi, yəni açılma hissəsi. Deyirəm open each folder in the same window. Nə deməkdir? Hər qovluq eyni pəncərədə açılsın. Burdan çıxıram görə həqiqətən belədir. Gəlirəm informatika qovluğuma. Sonra informatika qovluğumun içərisində əsas slaytlar qovluğuna keçirəm. Burada başqa bir slayta keçirəm. Baxın, hansı eyni pəncərədə açılır. Və mən gələndə Taskbar üzərində kursoru gətirsəm görərəm ki, File Explorer-də bir dənə pəncərə var. Görürsünüzmü? Bu da onun sübutudur. İndi deyirəm ki, o dəyişsin. Və burada bir əmrim var mənim. Open each folder in its own window. Deyir ki, hər qovluğu öz pəncərəsində aç. O zaman baxın, işarəsi də fərqlidir ha. Same window da bir dənə işarəti. It's own window da isə ayrı-ayrı ikidən işarəti. Apply eləyirəm, OK işarəsinə klikləyib çıxıram burdan. Və yenidən gün elmən, informatika qolluğuna daxil olsam, onun içərisindəki əsas slaytlara daxil olsam, bax sanki bir qovluq açıldı. Bir pəncərə açıldı burğuna daxil olsam və gəlirəm taskbarın üzərindəki e, file explorer 2 hissəsinə keçəndə kursoru onun üzərinə gətirdikdə görürəm ki, 3 dənə pəncərə açılıb. Və bu zaman back əmri aktiv olmur. Hara qayıtsın? Burğundan o tərəf çıxışdır. çıxacam. Aydın oldu? Bu hissədən bu qədər. İndi gəlirəm click item at follow hissəsini danışmağa. Hal-hazırda <coughs> Mən bir proqrama daxil olarkən, bir fayla daxil olarkən 2 dəfə mausun klikini klikləyirəm. Yəni mausun kursoru ilə 2 dəfə klikləyirəm o hissəyə. Bir dəfə klikləməklə də onu seçirəm. Və mausun göstəricisi də görürəm ki, kur, ə, kursorun işarəsi, yəni göstəricisi görürəm ki, ox işarəsindədir, düzdürmü? Hal-hazırda belədir. Çıxıram baxın, ox işarəsindədir. Buna daxil olmaq istəyirəmsə 2 dəfə klikləyirəm. O zaman daxil olur. Hə, bunu dəyişə bilərəmmi? Dəyişə bilərəm. Necə? Deyirəm single click to open item. Və bu zamanda deyir, seçmək necə olur? Üzərinə kursoru gətirdikdə seçilir. Apply şərəsini klikləyib və bu zaman bir daha bir şeyə diqqət eləyəcəm. Mausun göstəricisi ox şəklində olmayacaq. Əl şəklində olacaq. OK şərəsini klikləyirəm, çıxıram burdan. Və deyirəm ki, daxil oluram qovluğuma. <coughs> burdan çıxıq. Aha, informatika qovluğuma daxil oluram günil və deyirəm ki, görürsən? Bax mausun göstəricisi el şəklindədir və bir qovluğa daxil olmaq istəyirsənsə, bir fayla daxil olmaq istəyirsənsə bir dəfə klikləyirsən. Sonra burada 2 dənə alt təmir var. Deyir ki, underline icon, view my browser. Nə deməkdir? Deyir ki, həmişə faylların və qovluqların altından xətt çək. İkinci bir əmri var. Underline icons only when i point at them. Nə deməkdir? Deyir ki, o vaxt onun altından xətt çək, mən ona yaxınlaşım. Apply eləyirəm. Okay, sure. I think clickle. Və hal-hazırda hamısının qarşısında, yəni altına xətt çəkilmişdi, düzdür? Çıxıram burdan, çıxıram. Yenidən informatika qolluğuna daxil olsam, baxın, heç birinin altına xətt çəkməyib. Amma mən hansının üzərinə yaxınlaşıramsa, altına xətt çəkir. Bu əmr onu deməkdir. Qəbula. Və bu istəni kəşf edir, deyər ki, bu əmr nədir? Bu zaman nə olacaq? Ona görə diqqətlə qulağasın. Preview təhlükəsizlik, məxfiliyin hissəsi. Deyirəm ki, <coughs> "Show recently used files in Quick Access." Testis, daha doğrusu, "Son istifadə etdiyim faylları Quick Access-də göstər." OK işarəsinə klikləmişəm və çıxıram burdan. Yenidən mən File Explorer-ə daxil olsam, axı günəldə burada göstərməli idi son istifadə olunmuş faylları. Niyə göstərilmir? Səbəb nədir, deyə bilərsən? Niyə Quick Access-də görünmür? Dikkatle bakar her yere. Şey ben ona göre ki e, siz şeyde siz file'da izin seçmemiştiniz de quick access görünsün. Aa, o o yok, options seslisin. yerinde. Sesmemiştim bir dakika. Sesli gibi değil mi? Görünsün demişim. Niye görünmür? Dikkatle bak ekrana. E, quick access görünmür. Quick access neydi? <laughs> A, ZSP-dəsiz də. Ay, sağ ol. ZSP-də sizdə sistem olmur da. Bəli, bu. doğrudur. Sən burdan ZSP açsan, Quick Access-ə klikləsən, apply eləsən, OK işarəsini klikləyib çıxsan günil. Yenidən daxil olsan bura, bax, artıq son istifadə olunmuş 20 fayl burada öz əksini tapacaq. Sonra burada ikinci bir alt əmr var günil. Show frequently used folders in Quick Access. Nə deməkdir? tez-tez istifadə etdiyin, tez-tez istifadə etdiyin qovluqları quick access-də göstər. Hal-hazırda bax görünür. Sıxıram burdan, bax görünür. Burdadır, görürsənmi? Amma mənim bunları gizlədə bilərəmmi? Bəli. Gəlirsən bunun qarşısına OK işarəsini götürürsən günə. Bir dəqiqə, aha. OK işarəsini götürsən, bax heç nə görünməyəcək. Apply, OK. Bax Bular biləsə nədir? Bular mənim bura pinlədiklərimdir. Bular heç. Bunları özüm pinləmişəm. Yoxsa sən Quick Access-də son istifadə olunmuş faylları artıq görə bilməyəcəksən. Sonra burada var Clear File Explorer History. File Explorer-in tarixçəsini təmizlə. Clear, clear eləsəm, yəni onu təmizləsəm, vaxt təmizlənəcək. Bütün beyindəki tarixçi təmizlənəcək. Değil, restore Default susmaya görə əvvəlki vəziyyətinə bərpa elə. Hal-hazırda mən hamısını yerinə dəyişmişəm. Restore Defaults əmrinə klikləsəm gör nə olacaq? Diqqətlə baxın hamısı əvvəlki vəziyyətinə qayıdacaq. Apply eləsəm o da tətbiq olunacaq. OK eliyib çıxıram. Deməli faylın options bölməsindəki general əmirlərindən bu qədər vacib əmirlər. Daha diqqətlə, əgər başa düşməsənsiz, bunu YouTube-a qoyacağam. Bir daha daxil olarsınız, mən dediklərimi istərsə bir kənara yazarsınız. Apply to folders. Bax view hissəsinə keçirəm indi, görünüş hissəsinə. Burada bir əmrim var. Apply to folders. Nə deməkdir? Deyir ki, bütün qovluqlara tətbiq elə. Nə burada dəyişiklik edəysən, bütün qovluğa tətbiq elə. Bir də var, reset folders. Nə deməkdir? Ə, əvvəlki vəziyyətinə qaytar. Yəni bir növ restore defaults, susmaya görə qaytar. Siz burada view hissəsinin advanced settings bölməsində sizə lazım olanlar hansılardır? Birinci, hidden files and folders. Deyir ki, gizli fayllar və qovluqlarla bağlı işbə. Hal-hazırda demişəm ki, show hidden files folders and drivers. Nə deməkdir? Gizli faylları və qovluqları göstər. OK işarəsinə klikləyirəm, çıxıram burdan günə. Məsələn, mən bu qovluğumu, bax bu qovluğumu gizli eləmək istəyirəm. Üzərində sağ düyməni klikləyirəm, properties-ə daxil oluram və burada hidden atributu veriram buna. OK. Bax, indi gördün, boz rəkdədir. Artıq gizlidir günə. Amma görünür. Nəyə görə görünür? Çünki sən orada o əmri don't show eləməmsən şu eləmsən. Əgər onun dot şo eləsən, o artıq görünməyəcək. Bax, dot şo elirəm, apply, OK işarəsini klikləyib çıxıram burda. Bax, iddi artıq o. O yoxdur. Və sən burada search bölməsində onu nə qədər axtarırsansa axtar. Qarşığa çıxmayacaq günə. Gələk onu içərədən girib özün bərpa eləsən. Hə, onu başqa hardan elirəm mən? Diqqətiniz burada olsun. View-a daxil oluram, View lent tabına. Və burada deyinim hidden items. Qarşısında OK işarəsini qoysam artıq o əmir görünəcək. Bax artıq qolluq görünəcək. Deməli, faylların və qolluqların gizlilik, gizlilik faylların və qolluqların görünüb görünməməsini iki yerdən təyin elədim mən. Sonra yenidən daxil oluram burada. Options-a keçirəm, View-a. İkinci bir əmrim var burada. Hide extensions. Hide extensions for now file tip. Nə deməkdir? Gizli faylların tiplərini gizlət. Yəni faylının ad genişlənmələrini, tiplərini, uzantılarını gizlədir. Hal-hazırda görürəm ki, bax gizli deyil. Qarşısında OK işarəsini qoymamışam deyə gizlətməyib və qovluğumun içərisinə baxıram. .pdf, .pptx, .jpg görünür. Sən bunun qarşısına OK işarəsini qoysan və apply eləsə, günel bax, hamısı itəcək. Və deyirəm, əmin, bunu mən başqa hardan təyin edirəm? Violent tabına daxil oluram, sıxım burada. Violent tabında bax file name extensions var. Qarşısına OK işarəsi qoysan, artıq görünəcəyər biri. Deməli, genişlənmələri 2-dən təyin elədim. Sonra burada mənim 3-cü bir əmrim var. 2-ci əmrim Hide Protect Operating System Files. Qorunan sistem fayllarının gizli qalması. Hal-hazırda gizlidir və qarşısında yazılıb recommend edir, yəni tövsiyə olunan budur. Bu da silinməsin deyə gizlətmişəm günə. Edir. Silinmədən bərpa qorumağa görə yəni. Qarşısında OK işarəsini götürsən, bax hətta dialog pəncərəsi gəlir ki, yəni əminsən buna? Deyirəm yes, əminəm. Apply eləyirəm, OK işarəsini klikləyib çıxıram. Günə bu zaman desktopumda görürəm ki, bax gizli fayllar gəlir. Görsən bunun qarşısında e, bax burada, burada. Görürsənsə açar işarəsi var. Burada açar işarəsi var. Bunlar sistem fayllardır. Bunlar hər hansı silinə bilər. Ona görə də sən fayla keç, yenidən view-ya keç və onu gizlət. Əvvəlki vəziyyətə qaytarır. Yəni tövsiyə olunan rejimə qaytarır. Sonra burada İkinci 4-cü əmrim mənim nədir? Show status var. Və bu status var, o görünüb görünməməsi. Qarşısına OK işarəsini götürsəm, apply eləsəm bax görünməyəcək. İddi artıq yoxdur. Yenidən OK işarəsini qoyub apply eləsəm, bə buradan mən status varı görəcəm. Sonra burada mənim bir əmrim var, navigation pin əmri. Hal-hazırda navigasiya paneli burada var. Özəçisini tapıb görürsünüz. Navigasiya panelinin bura qoyulub-qoyulmaması hardandır da, onu da göstərəcəm. Sadəcə mənim diqqət çəkmək istədiyim yer haradır. Nə deyilir mənə? Çıxıram burdan. Yenidən informatika qoğluğuna keçib oradan göstərəcəm. Çünki oradan daha rahatdır. Aha, view-a keçdim və deyirəm navigation pin. Deyir ki, expand to open folder. Nə deməkdir? <coughs> deyir ki, hal-hazırda sən bir dəqiqə, bir dəqiqə, bir dəqiqə hal-hazırda sən informatika qovluğunun içərisindəsən və informatika qovluğunun içərisində iki dənə qovluq burada görünür. Baxın, Bakı və əsas slaytlar. Çünki sən burdadır, sən burdadır. Demisən ki, expand to open folder. Yəni həmin bu açılmış qovluğunun içini genişlənmiş formada göstər. Apply eləsən, o artıq görünməyəcək. Yenidən bura daxil olsam mən, informatikaya daxil olsam, görəcəm ki, bax əsas də aha bax informatika artıq içini göstərmir. Göstərmək üçün tələb bunun qarısındakı üçbucağı klikləməliyəm. Aydındır? Sonra çox vaxt bunları video izahlarda filan izah eləmirlər. Əslində bunlar qəbula düşmək ehtimalı olan hissələrdir. Show all folders nə deməkdir? Bax burada görürsən ki, bütün qovluqların içi-içalatı görünür. Mən burdakı OK işarəsinə klikləsəm artıq bura balaca bir formada görünəcək. Yəni bu boyda böyüklükdə görünməyəcək. Görsən navigation panel balacadır. Yəni burada çox yer var. Çox gedib gələ bilərəm. Apply eləyirəm, OK işarəsini klikləyib çıxıram. O zaman baxın, daha az yer var və heç bir qovluğun içi içalatı görünmür. Amma əvvəlki vəziyyətdə görünürdü. Bir daha deyirəm, bu hissələrə diqqətliyin. Sonra show libraries. Burada bir mənim kitabxana qovluğum var. Əsas sistem qovluqlarına daxil olan bir qovluqdur. Bir dəqiqə bunu Elədir Könül xanım, elədir, bəli, başa düşürəm sizi, amma əzbərləmək lazımdır. Əzbər yoxdur. Əslində əzbər demirəm. Mən hemişə əzbərin tərəfdarı olmamışam, yəni ona qarşı olmuşam. Mən deyərdim ki, mən deyərdim ki, çoxlu üzərlə tədbiq eləmək lazımdır. Və və. Orda şu libraries var. O k içərisini klikləyirəm, apply eləyirəm. Aha. Orda görürəm ki, mən günə. Və burada bir qovluğum olacaq. Əsas qovluqlardan biridir, standart qovluqlardan, sistem qovluqlarından biridir, libraries. A, bax bir də yenə kitabxana. Bu qovluğun Əsas sistem qovluqlarından biri olsa da, o, desktopda görünmür. Harda görünür? File Explorer-də. Əsas sistem qovluqlarından biri daha. 5 dənə əsas sistem qovluğum var idi. This PC, sonra var idi Users file, Network, Recycle Bin və Control, control panel. panel. Altıncı da budur. Bəli, altıncı budur. Ancaq fərqi nədir? Bu ancaq həmin bu File Explorer pəncerasında olur. Aydın oldu? Bu qədər. Hı -hı buların alt əmirləri. Bunlar idi. Restore default eləsən əvvəlki vəziyyətinə qayıdacaq. Əvvəlki necə idi elə də qayıdacaq. Mən çox vaxt bunları OK eləyirəm, çünki belə daha yaxşıdır mə fikrimcə. Sonra burada üçüncü əmrim mənim search əmrim idi, axtarışla bağlı, ora da bizə aid deyil. Yəni oradan sual düşür. Aydın oldu bu qədər. İndi gəlirəm home lent tabına. Hal-hazırda home lent tabındakı bəzi əmirlər deaktivdir. Onun səbəbi nədir? Kim də seçməmişsən. Ayısı olub, heç meşim. nə seçməmişəm. Mən bunun birini seçsəm, baxın, o zaman bu əmirlər aktiv olacaq. Bu əmirlər o zaman aktiv olacaq. Sonra indi gəlin Home lent tabının lent qrupları haqqında danuşaq. Deyirəm, birinci lent qrupun Clipboard, mübadilə buffer lent qrupudur. Organize, New, Open və Select. Və burada Pin to Quick Access əmri var. Və deyirəm ki, günəyl. Bax, bir faylımı seçirəm. Pin to Quick Access eləyə bilmirəm. Niyə? Bu niyə deaktividir? Səbəb? Əh. Dəyirsən ki, fayla Quick Access-ə, yəni faylı Quick Access-ə pinləyə bilməzsən. Ay, hə, qovluqlarındı. Bəli, qovluqlar. Bax, artıq Bakı qovluğunu pinlədim. Görsən, gəldi bura. Burdan pinliyidir götürərəm artıq. Un pin eləyərəm. Hı on pin from quick access bax götürdüm artıq burdan. Bu hissə diqqətli olu, qabla düşüb 1-2 il yenidə düşmə ehtimalı var. Kopi əmri ilə mən bu faylın kopyasını yaradıram. P istəmli ilə də yapışdırıram. Bu zaman bax gələcək həmin əmr, baxıb nöqtə kopya əmri. O zaman bax kopy yazılacaq yanında. Ki bildirir ki bu kopyadır artıq. Aydın oldu? bu isə diqqət eləyək. Sonra burada paste təmriri var, yapışdırmaqdır. Kopyalamağının klaviatura kombinasiyası Ctrl C-dir, paste-inci Ctrl V-dir. Burada cut təmriri var. Cut nə edir? Cut sənin, eee, faylının yaxda qovluğunun yerini dəyişmək üçün istifadə edirsən. Tutaq ki, tutaq ki, məsəl üçün burada yeni bir qovluq yaradıram, adını belə qoyuram məsəl üçün. Bunu mən burdan cut eləyirəm. Cut elədim. Gəlirəm, informatika-yı yapışdırıram. Deyirəm paste və yenidən mən Junel e, Bakıya daxil olsam, o zaman o qovluğu burada tapmayacağam. Nəyə görə? Artıq yerini dəyişirdim. Və bu iki əmirlə copy və cut əməli ilə mən mübadilə bufferindən istifadə eləyirəm. Amma burada başqa əmirlər var. Məsələn, move to və copy to. Bu əmirlər zamanı mən mübadilə bufferindən istifadə etmirəm. Move to nədir? Yerini dəyişir. Amma yerini dəyişərkən də, Junel, dediyim kimi, mübadilə bufferindən istifadə etmirsən. Copy to kopyasını alır amma mübadilə buferdən istifadə etmədən alınır. Sonra nəticə qəbul edirik ki, aşağıdakı əmrləri hansını tətbiq eləsəm mübadilə buferindən istifadə edə bilməyəcəm. Copy to, move to. Aydın oldu? Eee copy paste əmri var. Copy paste nədir? Hal-hazırda, hal-hazırda sən Bakı qovluğunu copy pasten aldın, yəni onun yolunu aldın. Baxın, mən Notepad açım, burada göstərəm. Paste edəcəm burada, artıq onun yolu, gəldiyi yolu sənə göstərəcək. Atə indi Baqı qovluğu nəyin içindədir? C diskini, Users qovluğunun, Comp qovluğunun, Desktop qovluğunun, İnformatika qovluğunun içərisindədir. Aydın oldu? Sənin faylının və yaxud da qovluğunun fərq eləmir. Yolunu göstərdi. Paste shortcut təmrifi vasitəsi ilə hal-hazırda bu əmr deaktivdir. Səbəb kimdir? Əs mən hələ kopyalayamam. Olsun, tortu diskiyi kopyalamaq məncə düz deyirsən. Bax, artıq paste shortcut aktiv oldu. Çünki mübadilə buffer doludur artıq. Əsas slaytlar bax hardadır? Bunun bax shortcutunu yaratdı. Görürsən mə burdadır. Shortcut nədir? Keçən evə dedik ki, mənim faylımın əsli deyil, ona istinaddır. Organizer move to, copy to dedik ki, bunlar yerini dəyişir, biri də kopyası alınır. Delete təbri. Mən nə isə silirəm. Bax delete eləsəm siləcəm. Sildi onu yenidən qaytarım dala. Və deyirəm ki, delete əmrinin alt əmrləri var. Recycle nəyinir? Həmin sənin bu faylının yerini hara dəyişir? Recycle binə, səbətə. Bunun klaviatura kombinasiyası Control D-dir. Sən Control D əmrini klikləsən, o zaman bu faylın, bu qovluğun silinib hara düşəcək? Recycle binə. Burada bir əmrim var. Show Recycle Confirmation. Deyil siləndə mənə məlumat verir. Az öncə gördün rahatlıqdan sildim. İndi bir də siləndə Control D vasitəsilə Məndən görnəcə soruşur. <laughs> Deyir sən əminsən bunu recycle binə silməyə? Deyirəm yes. Aydın oldu çünki. Sonra burada ikinci bir əmrim var mənim. Permanent delete. Permanentlə deyil, delete bir dəfəlik silmək deməkdir. Bunun da klaviatura kombinasiyası Shift delete. Shift <laughs> Bəli, Shift Delete-dən bir dəfəlik silirəm. Artıq recycle binə düşmür. Mənim məsələn həmin bu permanent delete təmriili ilə silsəm, recycle binə də düşməsə. Mən onu neyəcəm? Hardan gətirəcəm həmin faylı? Tutmaq lazım oldu. O zaman sən Recuva adlı utilitdən istifadə etməlisən, yoxda kompüterinin beyninə girməsən, oradan onu eşəklik tap balsan. Biraz uzun prosesdir. Rename məmuri faylının yaxdı qovluğunun adı dəyişir. Bunun klaviatura kombinasiyası isə F2 düyməsidir. Bax, F2 düyməsi vasitəsilə sən rename elayıb ad dəyişə bilərsən. Hər hansı bir adı qoya bilərsən və bilirsən ki, faylın və qovluğunun adlandırılmaz zamanı 9 nə işarədən istifadə eləyə bilməzsən. E, bir dəqiqə həmin işarələri göstərək sizə. Aha, bax, deyir ki, bu işarələrdən istifadə eləyə bilməzsən. Aydın oldu. <laughs> Sonra PLN'di, COM09, LPD09, AUX'du, NUL'du, KON'du e, bu adlardan istifade edebilmezsen. Bir daha təşəkkürlərdi bunu. MS Office əməliyyat sistemində 8 dənə, 255 dənə də isə Windows əməliyyat sistemində ad qoya bilərsən, simvol qoya bilərsən. Sonra buradan new folder əmri var. Bunun vasitəsilə sən yeni bir qovluq yaradırsan. Yeni qovluq yaratmanda klaviatura kombinasiyası Control Shift N. Onun köməyilə sən yeni bir qovluq yarada bilərsən. New item ilə sən yeni bir item yarada bilərsən. Baxın, bu nəyin klaviatura bu nəyin daha doğrusu əmrin hansı əmrin açılışına bənzidir? Harda da buna rast gəlmişəm. Folder, shortcut yarad. Şeydir, e, bu nədir? Desktopda UI əmrini seçəndə orada da göstərdi. Bəli, bəli, bəli burada idi. Düzdür, düzdür. Bunun vasitəsilə sən Word faylı, yax da prezentasiya, yəni PowerPoint faylı, Publisher faylı, Excel faylı yarada bilərsən diqqətli. Ease of access, is access. Rahat istifadədir. Sən hər hansı bir qolluğu ə, kitabxanaya əlavə edə bilərsən, yaxud da onu diskə əlavə edə bilərsən. Properties səmrə vasitəsi ilə sən bu qolluğun xüsusiyyətlərinə baxa bilərsən. Qolluğun xüsusiyyətlərinə başqa necə baxıram? Onun üzərinə sağ düyməni klikləyirəm, kontekst menyu açılır. Burada properties səmrəninə daxil olduqda yenidən həmin qolluğun, məsələn, Bakı properties, Bakı qolluğunun xüsusiyyətlərinə baxırsan. Və xüsusiyyətlər də 5 hissəyə bölünür. General, change, security, previous versions və customize. General hissəsində nə edə bilərsən? Bax, bu hissəsi ilə ad dəyişə bilərsən general. Bax, gəlirsən adını silirsən burada Gəncə qoyursan məsələn adını qoydur. Tipinə baxa bilərsən, location-a, yəni yerinə baxa bilərsən, ölçüsünə baxa bilərsən, diskdə tutduğu ölçüyə baxa bilərsən. Əlbəttə ki, bu da klaster məsələsidir, bilirsiz. Son içində nə qədər fayl var, ona baxa bilərsən, nə qədər qolluq var, ona baxırsan, nə vaxt yaradılıb, atributları hansılardır və s. Sharing hissəsindən də paylaşma hissəsindən baxa bilərsən, təhlükəsizlik hissəsindən baxa bilərsən, əvvəlki versiyalarına baxa bilərsən, customize hiss hissəsində də bunu fərdiləşdirə bilərsən. Məsələn, onun ikonunu dəyişə bilərsən. Tutaq ki, bax belə bir ikon qoyuram. OK işarəsini klikləyirəm. OK. Və o zaman baxın, onun adı da dəyişdi, görünüşü də dəyişdi. Properties-in alt təmir var, remove properties. O zaman sən bunun xüsusiyyətlərini silirsə. Silirsən. Open əmri vasitəsilə sən qovluğu aça bilərsən. Və bunun yanındakı üçbucağı klikləyəndə deyir nə ilə aça bilərəm? Hal-hazırda təkcə Windows Explorer-dan aça bilirsən. Aha, tutuq ki, məsəl üçün burada qovluq yox, hər hansı başqa bir fayl seçirəm. Və həmin faylın baxın, open əmrən klikləsən, burada nə yazılıb? Deyir ki, bu faylı aça bilərsən PDF faylını, Google-da, Microsoft Edge proqramında və yaxud da Microsoft Store-dan aça biləcəyin başqa bir proqram yüklə. Sən bilmirəm fikir verimisən yox, sənə, yaxud da sizə fərq eləmir. Bir Word fayl atanda, bir PDF fayl atanda görürsən, Telefonunda başqa bir uygulamalar varsa, başqa bir proqramlar varsa, onları da təqif eləyir ki, hansını da açmaq istəyirsən. Ona bənzəyir. Aydın oldu? Edit təmrili ilə də bax sən qolluğu üzərində edit təmrini aktiv eləyə bilməsin. Edit nə deməkdir? Redaktə. Qolluğun rəngini re redakt edəyəsən. Amma hər hansı bir paint, yəni paint olsun, yaxdı PowerPoint olsun, bir şəkil olsun, Word faylı olsun, PDF-də olmur. PDF-də olmur. Amma digər fayllarda sən edit əmrin görə bilərsən. Onun vasitəsilə sən düzəlişlər apara bilərsən burada. Aydın oldu? Hissə hissəsinin tarixçəyə baxa bilərsən. Yəni bunun əvvəlki versiyaları varsa, onlardan istifadə edə bilərsən. Select and group-un əmrləri hansılardır? Select ol. Hər şeyi seçir. Hər şeyi seçil günil. Select none heç nəyi seçmir. Və inverse selection əmri var. Inverse selection nədir? İngiliscə invert tərsinə çevirmək deməkdir. Tutaq ki, sən mə deyirsən ki, ilkin Müəllim, burada məsələn, bu Gəncə qovluğu lazım deyil bizə. Bir də bu dim informatika 2022 lazım deyil. Mən də deyirəm ki, günə, bunlardan başqa qalan hamısı lazımdır da, sə, düzdürmü? Mən bunları, qalanlarını tək-tək əldən seçmirəm, günə. Bu 2 dənəsini seçirəm, deyirəm inverse selection. Bax, bunlardan başqa yerdə qalan hamısı seçilir. Yəni bu əmrin xüsusiyyəti odur ki, seçilmişləri seçilməmiş edir. Aydın oldu? Problem yoxdur ki. Select olun da klaviatura kombinasiyası control a -dır yazım bir kənara, mütləq surəti, Ctrl+A. Sonra burada şey hissəsi var, paylaşım hissəsi. Şey hissəsinin köməyi ilə mən ə, həmin bu qovluğumu yaxud da faylımı göndərə bilərəm və yaxud da onu paylaşanda onun təhlükəsizliyinə nəzarət eləyə bilərəm. Sendim hissəsi ilə mən nə edə bilərəm? Bunu şəbəkədə paylaşa bilərəm, e-mail ilə göndərə bilərəm, arxivə göndərə bilərəm, diskə göndərə bilərəm, printə, faksə göndərə bilərəm. Hər hansısa bir qovluğum yaxud hər hansı bir faylım olsun, fərq eləmir. Və deyirəm ki, və deyirəm ki, fikir verilsin isə bax, mən bir qovluğun içində print əmri aktiv olmur. Bunu yadınızda saxlayın. Qovluğu mən print eləyə bilmirəm. Çünki günil məntiqi cəhətdən. Sən bu qovluğun içərisinə daxil olursan, təkcə bu olmasın, məsələn, əsas slaytlar qovluğu olsun, yaxud da gəncə qovluğu. Bunun içərisinə bu qədər məlumat var. Print nə bilirsən, hansını çap eləmək istəyirsən. Ona görə deyir ki, mənə fayl ver. Bax, pptx faylını keçirəm, print aktiv olur, şey aktiv olur. Aydın oldu? Sonra Burda sent hissəsindən bu qədər bu, bu hissələrə göndərirəm mən. Shareviz hissəsindən də sən bu share şey əmri ilə paylaşanda tutaq ki, məsəl üçün mən bir e, server kompüterəm, işçi stansiyalara məlumat göndərirəm. Deyirəm ki, bir dənə Əmin görsün bu məlumatı, Orxan görsün, bir də məsəl üçün Turan görsün. O zaman, o zaman. Mən share access hissəsində remove accessdə onun təhlükəsizliklərini bərpa eləyə bilərəm burada. Adamları seçərəm, deyirəm ki, ancaq bu adamlara görsün. Və specific, specific people hissəsindən artıq burdan mən özümü hər hansı bir hissəni təyin eləyə bilərəm. Advanced security bölməsindən təhlükəsizlik ayarlarını, yəni təkmilləşdirilmiş ayarları burdan təyin eləyə bilərəm. Bir o journey hissəsinə keçəndə burada lent qrupları var. Pens lent qrupu, layout, cannot view, show hide lent qrupu var. Pens lent qrupu vasitəsilə panellər lent qrupu deməkdir. Navigation paini az öncə dedim imən bir yerdən onu ekrana gətirirəm, yoxda götürürəm. Və navigation painin qarşısındakı OK işarəsini götürsən, artıq o navigasiya paneli itəcək otdan. Yenidən OK işarəsini qoysan, navigasiya paneli burdadır. Naviqasiya paneli nə üçündür? Sənin kompüterinin sanki günün beyinində gəzirsən. Hara lazımdır oraya girirsən. Bunun alt təmirləri var ki, onları gördür. Expand to open folder açılmış qovluğu genişlənmiş versiyada göstər. Show all folders bütün qovluqlar açılmış formada göstər. Bir də show libraries kitabxananı göstər. Preview pəyni hissəsi var. Preview pəyinə klikləsən, o zaman sağ hissədə bir panel açılacaq və burada sən hər hansısa bir qovluğu seçsən, Bağ, qolluğu seçəndə nə yazır? No preview available. Deyir ki, mən bu qolluğun içərisini göstərə bilmirəm sənə. Ön baxış eləyə bilmirəm. Amma hər hansısa bir, tutaq ki, PDF-i seçsən, Günel. Yoxdur, hər hansısa bir PPTX faylını, prezentasiya faylını seçsən, həmin faylın içinə daxil olmadan, yəni onun üzərinə kursoru 3 dəfə sıxıb, içinə girmədən, Günel, onun içini burdan görə bilərsən. İndi gecə açılacaq. Aha, açıldı. Görürsənmi? Bax, faylın içinə girməmişəm amma sadə görürəm ki, bunun içində nələr var, Günel. Ən baxışda bir növ preview page. Hər hansı bir şəkil olsun, hər hansı bir kitab olsun, vəsait onun içini sənə göstərir. Dədiyim kimi qolluğun içini göstərmir. Bunu bir kənara yazın. Preview page listəsi qolluğun içini mənə göstərmir. Details page isə preview page-dən fərqli olaraq içini göstərmir. Sadəcə detallarını göstərir, xüsusiyyətlərini. Deyir ki, bax sənin bu qolluğun var. Bu nə vaxt düzəliş olunub bunun üzərində? Bu vaxt Az öncə düzəlləşə bilmişəm. Aydın oldu. Bu isə diqqət eləyək. Deyirəm ki, details pane-də qovluğun sadəcə data modify hissəsi görünür. Amma hər hansı bir qovluğun içə əməlli başlıq məlumatlar görünür. PDF faylını seçsəm, məsələn, görünüşü, həcmi yazıla bilər, sonuncu düzəliş tarixi olsun, yaranma tarixini göstərə bilir. Yaranma tarixi burada da var da amma. Harda? Şey də bu details pane-də. Bəli var. Doğrudur. Hə. Həmdə favoramdır. Aha. Yo, bax bir dəqiqə. Gə, bura gələcəm. Sən bir dənə tələsmə yaxşı. Sən tələsəndə həmişə məndə qarışdırıram, sən də qarışdırırsan. Tuta bilmirəm timanam. Mm -hmm. Aydın olur. Burdan bilirəm nəyi izah eləmək lazımdır sən. Narahat olma. E, burdan sualın yoxdur ki, details peyn hissəsindən? Yoxdur. A, qəşəng. Layout hissəsi, görünüş hissəsidir, nizamlamaq hissəsi. 8 dənə mənim, baxın, 8 dənə görünüş formam var. 8 dənə görünüş formamdan deyirəm ki, 4 dənə görünüş ölçüsü var. Hansılardır? Extra large icons, large icons, medium icons və small icons. Bunlar görünüş ölçülərdir. Birdə var görünüş formaları, rejimləri. 4 dənədir: list, details, tiles və content. Və extra large icons və belə olur. Diqqətlə baxın. Large icons belə olur. Medium icons, small icons. Fikir verirsinizsə, baxın, fikir verirsinizsə. Extra large, medium və small aykınsta aykınlar sanki bir sətir boyunca yazılır. Baxın, bir sətir boyunca gəlir. Amma digər lent qruplarında, məsələn, list idi, dets idi, content idi. Bunlarda sütun boyuncudur. Baxın, sütun boyunca. Görsən bax birinci bu sütun tamamlanıb, güney sonra keçib bura. Sonra məsələn bura tamamlansaydı, o orxan keçərdi bu hissəyə. Aydın oldu? Və deyirəm ki, əsasən qabla düşən hissə haradır? Hər il qəbulat bu hissəni salırlar ki, çaşdırsınlar sizi. Hər il olmasa da, yəni iki cınaq imtahanından birinə salırlar. Small icons və list fərqi nədir? İkisində eynidir, ikisinin də adı sadə, heç nəyi fərqlənmir. Sadəcə bir şey fərqlənir. Small-da dedim ki, günə görürsənmi? Bax məsələn bunu silim daha yaxşı görərsən. Derim yes. Bax, sətir bəsətirdi. Görürsən bax bu sətir qutarıb burada. Olmasaydı bura da bir gələrdi. Düzdürmü məntiqdən? Listə isə listə sütun boyunca düzülüb bitirib ikinci sütuna keçir. Dolsa idi o üçüncü sütuna keçərdi. Aydın olur, smalldan listin təkcə fərqi budur. Yoxsa bunları heç bir cür fərqləndirmək olmaz. Ona görə də imtihana bunu salırlar ki, görək tələbə tutur, temanı yoxsayıb. Details pane hissəsində sən təfərrüatları görə bilərsən burada. Amma 4 dənə təfərrüat var. Bayaq ona görə dedim ki, günel, bir dəqiqə tələsinə. Və 4 dənə təfərrüat hansılardır? susmaya görə. Name, data modified, size və tip. Susmaya görə 4 dənədir. Sən bunun vasitəsilə bax faylın və yaqdı qovluğun haqqında əməli başla informasiyaları alırsan. Bax məsəl üçün qovluq PDF-dir, bu vaxtı düzəliş olunub, ölçüsü bu qədərdir, tipi budur, adı budur. Bir də burada sən filtrləmə işəpara bilərsən. Tutaq ki, mənə lazımdır Orxan. Mənə lazımdır sadəcə shortcutlar. Və bir də shortcut qaldı. Və yaxud da mənə lazımdır burdan şəkillər. Bax təkcə şəkillər qaldı. Yoxdur PDF faylları. PDF. O zaman təkcə kitablar qalacaq. Aydın oldu? Sən bu e, belə deyə filtrləməni sayızın üzərində apara bilərsən. Məsələn deyirəm ki, tutaq ki, 1, 128 MB arası olanlar qalsın təkcə. Yoxdur məsələn 1 GB-a yaxın olanlar qalsın. 128 MB-dan yuxarı olanlar həcmi. Bax 140 MB qalıb burda məsələn. Bu filtrləmə əməliyyatıdır. Qəbul sual verə bilər. Orxan diqqətlə bax. Sual verə bilər ki, məsələn, bunu əsasən düzü burada salmırlar. Məsələn, gözün bir dəqiqə. A, bunu burdan salmazlar. Çünki burdan görünmür. Məsələn, bunu ən çox PowerPoint faylında salırdı ki, mən hər hansı bir slaydı keçirdim. Yadınızdadır, sectionlar vasitəsilə keçirdim. Aşağıda yazırdı amma həmin prezentasiyamda, təqdimatımda mənim neçə slayt var. Dedim ki, bəlkə buna bənzəyir. Xeyr, bundan deyilmiş bu. Sonra layout hissəsindən bu qədər. Və bir şey bilməliyəm ki, dedim ki, extra, large, medium, small-da sətirbə-sətirdi, düzdürmü? Bax, sətirbə-sətir belə yazılır. Bir dəqiqə bunu mən deaktiv edeyim, əvvəlki vəziyyətinə qaytarım. Aha. Deyirəm ki, tiles-da da tiles-da da günel. Sətirbə-sətirdi. Sətirbə-sətir tiles-da da var. Amma list-i, details-i, content-i bunlar sütun boyundadır. ستون بوينtirə. Sonra qəbulda bir sual düşür. Deyir aşağıdakılardan hansı sənin faylın və yaxud da qovluğun haqqında məlumat verir? Details pane görsən məlumat verir. Tiles bax yanında verir. Görsən həcmi nə qədərdir, hansı tipdədir və sair. Contentdə isə nə olur? Diqqətlə qulağasın. Dövlət imtahan mərkəzi deyir ki, öz kitabında. Faylın haqqında ətraflı məlumat verilən görünüş rejimi content. Və contentin ya altında Və o da qarşısında faylımın yaxdı, qolluğumun haqqını ətraflı məlumat verilir, Günel. Və deyirəm ki, mən burada hər bir, eee, hər bir fayl, hər hansısa bir qolluq, hər hansısa bir item ayrıca bir sətirdə verilir. Ana dil dəftərinə oxşur, görürsən? Sətirbə sətirdir sanki. O ana dil dəftərləri olurdu, ona bənzəyir. Sonra burada sort bay hissəsi var, çeşidləmə hissəsi. Nəyi çeşidləyir, Günel? Deyir ki, bax bu faylların çeşidlənsin, adına görə. O zaman A-dan Z-yə düzüləcək. Bir daha klikləsəm Z-dən A-ya düzüləcək. Tərsdə. Doğru məsəl üçün data modify, sonuncu düzəliş nəyi eləmişəm o gəlir. Bir daha klikləsəm tərsində gələcək. Hansısa sonuncu dəfə düzəliş etməmişəm yəni. Sonra tip, tipinə görə olanlar. Belədir. Bax görsən hamısının PDF-ləri bir elədi. Prezentasiyalar bir elədi və sair. Sort by vasitəsilə deyirəm, bax tələbələr qrup baydan sort bayı qarışdırır. Sort by deyirəm ki, sənin qolluğunun içərisindəki faylları və yaxud da qolluqları neyin yer günel onları seçilir. Amma qrupa isə qruplaşdırır. Başqa şeydir. Bax, artıq qruplaşdı. Uh -huh. Deyir ki, birinci simvolu 09 arasında olanlar. Bax, birinci simvol nə yazır burada? 1, burada 1. Bir. Birinci simvolu AH arasında olanlar. Əlifbasına görə. Və bu zaman deyirəm ki, Günel, bu zaman qəbulda bir sual düşür. Deyir ki, mən onun vasitəsilə bir klikdən hansını seçə bilərəm? Hansı əmr klikləmişəm? Deyirəm qrup bayrını. Vaxt bir dəfə klikləyəndə görsən bu cür ki, hamsı seçildi. Və bunun qarısındakı, bax buradan düşürdür Orxan bayaq dediyim. Və bunun qarısındakı günil, sən üçbucağı bağlasan görsən görünmür. Qəbulə indi nə sığdışa bilər günil? Məntiqdən. Bunu kəsər belə, deyir mənim qovluğumda nəsə bir fayl var. Tələbədir, deyir 1 2 3 4, 4 dənə. Və cavabda da 4-ü verir Ha günil. Amma sən hara baxmalsan, bir bax bura baxırsan, 29 20. items yazılıb. Bir də topluyursan, 2, 8, 17, 2. Toplayan da nəticə eləyir? 29 eləyir. Aydın oldu günil? Mən klikincə elədik, klik klikanın klik yəni o AH-ın üstünə birdən klik vurduz. Ay sağ ol, görəsən göstərəm, tələsmə. Bax. Tərz eləmir bu. Bir hə, orta. Bu qədər diqqətlə oxumuşdun, yoxsa hələ indi daha çox çatırsan? Yox, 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 bunların bilmədiyim də yoxdur. Ha, görsən, maşallah. Demək ki, çox böyük köməyimiz dəyər. Ona razı olsun. Xoşdur, xoşdur. Qurup baydan da bax, əskendinq, deskendinq eləyə bilirsən. Mən deyirdim ki, <laughs> ikinci dəfə girəndə ə, birinci dəfə girəndə əskendinq olur. A-dan Z-yə azalmadı, yəni balacadan böyüyə. İkinci dəfə girəndə dediyim deskendinq olur. Onu ikinci dəfə girməyə ehtiyac yoxdur. Elə burdan birbaşa deskendinqdə qoya bilərdi. Sonra mm -hmm. add columns vasitəsilə sən sütun əlavə edə bilərsən. Hara? Details pane-ə. Details pane-də normalda bax qrupaydından eləyəc, qruplaşmasın. E, sən details pane-də nə istəni hal-hazırda sütun görsən, name, data modify, sayt və tip. Deyirəm ki, burada əlavə eləyə bilərsən. Məsələn, authors istifadəçi mm -hmm. kim tərəfindən yaradılıb, müəllif tərəfindən. Data credit Bağ, əlavə edirsən. Bu zaman aşağıda da mənim bir dənə naviqasiya paneli məksu olunur. Naviqasiya paneli bax aşağıda da olur, sağda da olur. Aydın oldu? Sonra və deyirəm ki, günil, ümumiyyətlə, ümumiyyətlə mən bura bax 200, 200, 381 dənə sütun əlavə edə bilərəm. 381-dən. Bax bu sütun bütün sütunlar burdadır. Hansını istəyirsənsə əlavə elə. OK işarəsinə klikləsəm bax. Eynində müəllim. Eynində. Bəli, mə problem deyil, bəli, hamsa olur. Sonra günə, burada bir əmrim var mənim. Bir əmrim var, diqqətlə qulağaz. Bax, hal-hazırda bilirsən ki, sənin faylının adı bu deyil. Nədən bilirsən? Elektron sözündən sonra üç nöqtə qoyulub, düzdür? Mhm. Size columns at size all columns to fit əmrini klikləsən nə olacaq? Bütün sütunları uyğunlaşdıracaq. Sadır. Bəli, bax artıq sütunu genişləndirdi. İçindəki ən böyük məlumata görə, ən böyük məlumata görə Excel-də də belə idi, yadındadır? Deyirdi xana daxilindəki ən böyük ə, məlumata görə xananın sütununun, yəni daha doğrusu sütunun enini genişləndirir. Bunu başqa hardan eləyirəm? Bax, name and data necə? Word-də autofit var idi ki. Şələ... Ay sağ ol. Ay sağ ol. Vördə Avtomatik nizamlayırdı, edir. düz deyirsən. Avtomatik düzəldirdi. Bax, yaxud da name and data modify-in arasında bax görürsən Ə, sanki bir ox işarəti, xaç işarəsini aldı kursor. 2 dəfə sol düymənə klikləyirsən, o zaman yenidən olur. Size all columns to fit əmrinin 2 dəfə sol düymənə klikləsən, name and data mode fit arasında o zaman əvvəlki vəziyyətinə qayıdacaq. Aydın oldu? Sonra bu current view bölməsinin əmrləri idi. Show hide hissəsi var. Deyirəm ki, bax sən Tutaq ki, sən deyirsən, bunu seç, bunu seç, bunu seç. Ümumiyyətlə ayrı-ayrı faylları seçməkdən ətəri kopya əmrindən istifadə edirsən, düzdürmü? Bax, bunu seçirsən, sonra copy-ni basılı saxlayırsan. Bunu seçirsən, bunu, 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 bunu. Çox vaxt mən özüm də məsələn, əlim yorulur günə. O zaman nə edirsən? Item checkbox əmrini klikləyirsən. Hər qovluğun, hər faylın qabağında bir boks, yəni qutu olacaq. Bunun üzərinə kursoru bir dəfə klikləsən bas seçilir. Görsən necə? Gör? Artıq heç nə basmağa kontroldu, shifti artıq ehtiyac yoxdur. Sonra file name extensions, az öncə dedik. Bax, pdf yazıldı. Onları gizləyirəm, göstərəm. Hidden items. Tutaq ki, Gəncəyə bir görünməzlik verirəm. Properties-nə daxil oluram, deyirəm hidden. Bunları mən bax, folder option-da da eləmişdiz, belədir. Ha, oisə. Bəli, bəli. Bax. İtdi. Hidden items-i eləsəm, artıq gələcək. Hı -hı. Bahaba gəldi yuxarıdadır. Bunun üzərində high select items əmrini klikləsəm artıq bunun bax gizliliyini götürdüm. Burada deməli high select items nə deməkdir? Seçilmiş itemı, yax da faylı qovluğu neyinə? Aha gizlət. Gizlət, bəli. Gizlət, doğrudur. Və bunlar hal-hazırda gizlidir. Gizliliyini götürəm qarşını. Deməli, iki yerdən gizləyə bilərəm. Ya context menyudan, ya da həmin bu file explorerə daxil oluram, view-da hide select items əmri ilə. Options bölməsi ilə də mən hara görə bilərəm? Yenidən faylın options-una keçirəm. Burada problem olmaz ki, Günay. Yox. Keçək. Keçək. İndi gəlin sizə başqa bir məlumat verim. Mənə qəbulda sual düşə bilər. Deyər ki, qonşu, bax qonşu, bax burdan əsas slaytlardan dim informatika testlərinə qədər olan bütün qolluqları, bütün faylları seçməli. Nəyin yəni ən rahat yolum nədir? Shift A iş oğlu birinci də belədirsən. Birinci bax. birinci məlumatı seçirsən, Shift düyməsi basılı halda sonuncu seçirsən. O zaman qonşu Hı. bütün obyektlər seçilir. Bəs deyirəm ki, qonşu olmayanlar, məsəl əsas slaytdır, budur, budur, budur. O zaman Ctrl. Bəli, birinciyi seçirsən, Ctrl düyməsi basılı halda. 2, 3, 4 hansını seçirsənsə seç. Bu qədər. Bu isə Sura. Günel deyirəm ki, shortcut yaratmağın yolları. Bax, shortcutu mən necə yarada bilərəm? Hansı yolla? 1-ci, bir-bir deyirəm, istəyirsən onları qeyd elə. Yanında bir dəftərin varsa qeyd elə. Çünki vacib hissələrdir. Deyirəm, tutaq ki, bax bunun shortcutunu yaradın. Bunun 1-ci əmri. Bunu sol düyməyə nə seçirəm, harasa aparıram, düzdür mü? Bu zaman Control Shift düyməsini klikləyirəm. İkisini birlikdə. Nə yazılıb ekranda? Create link in desktop. Bunun bax shortcutı yarandı. İkinci əmr. Bu 1-ci idi, 2-ci. Seçirəm, sol düymə ilə istədiyim yerə çəkəndə alt düyməsini basılıram. Və alt düyməsini basılı saxlayıram. Yenə yazılır create link in desktop. 3-cü. Bunu kopyalayıram. Gəlirəm burda, deyirəm piece shortcut. Shortcutı yarandı. 4-cü. Bunun üzərinə sağ düyməni klikləyirəm. Send to-da deyirəm desktop create shortcut diskdə bu onun shortcut-unu atıb. Bir də yenə gəldi bura. 4-cü. Deməli 4 dənə yolu var. Ona görə belə yanaşı qoymuşam. 5-ci. 5-ci hansıdır? Bir dəqiqə gözləyin. Baxaq görək 5-ci hansıdır. Create shortcut. Bax, yaratdım. 5-ci də budur. Aydın oldu Cunel. Əsas mə bu 5 dənəni bil mütləq şəkildə. Yoxdur da başqa nədir? New-a keçirsənsə shortcut burdan broz edirsən. Değilse önce tutar ki desktop'umun üzerindedir. Desktop'u seçelim. Aha desktop'da. Adı neydi bu? New folder. New folder. Ama new folder shortcut. OK işaretini kilitliyorum. Next. Finish. Parası geldi. Ha bir de yine. Geldi. Altıncı da budur. Aydın oldu. Cünel. Problem yoktu ki burada. Anlatabiliyor musun? Birbirini böyle doldurdu. Demek ki. kövlün kontekst menyusuna əyindən seçmişəm. Orda pəss shortcut var idi. Onunla da əlavə edirdim. Necə? Ondan sonra Pəh siz burada yerəndə pəss shortcut create shortcut sentoda desktop create shortcut 2 dənə klaviatura kombinasiyası var. Control Shift düyməsini basılı saxlayıram, alt düyməsi ilə istədiyim yerə çəkirəm. Yoxdur, alt düyməsini basılı saxlayıram onu istədiyim yerə çəkirəm. Və sair. Sonra fayllar nədir? Bir dəqiqə bunların hamısını silmək lazımdır günə. Bunlar hamısı nəyə lazımdır ki? <coughs> ki bunları silək bir-bir. Ha, ya da yox, qalsın belə elə silməklə bağlı danışaq. Demə, mən silməyi necə eləyirəm? Silməyin yolu nədir? Buyur ə mən üstünə gələrəm delete eləyə bilərəm. Bəli. Kontekstinə gəlir, context menyusundan əgər sən deyirsən delete, birinci yolub. Bunu da qeyd etmək istəyirsən. Bir-bir deyəcəm. 6-7 dənə yol olmalıdır. Hamsını bir-bir deyəcəm. Sən onu qeyd elə, mən burada uh, show recycle confirmation əmrini deaktiv edim. Hər dəfəsini bezdirməsə. Deməli, 1. üzərində sağ düyməni klikləyirsən, delete təmrini ilə keçirsən. 2. Sən dediyin delete düyməsini basılı saxlayıram. 3. Control D əmrini klikləyirəm. 4. Bağ 4. Shift Delete. Amma bu zaman Recycle Bin-ə düşür. Mə də deyir Recycle Bin-ə düşsün. Sonra mouse vasitəsilə sol düymə ilə bunu çəkib, bax Move to Recycle Bin deyilir. Recycle Bin-ə yerini dəyişir. Yəni düşür bunun içinə. Sonra başqa yolu hansıdır? Bunun üzərində cut eləyirəm. Gəlirəm Recycle Bin-in içində deyirəm Ctrl V. O zaman atır bunun içinə. Aydın oldu yolları? Bax bu hissələrə diqqət Aha mütləq şəkildə. Həmçinin siz də sarif, emin, fidan, ilçin bu hissələrə diqqət eləyin mütləq şəkildə. Sonra recycle bin-in nədir recycle bin? Deyirəm ki, müvəqqəti olaraq sildiyin bütün məlumatlar bax burada öz əksini tapır günə. Bütün məlumatlar burada öz əksini tapır. Recycle binin üzərində sağ düyməni klikləsən, bu zaman kontekst menyusu açılır. Open əmri ilə mən ona daxil ola bilərəm. Empty Recycle Bin ilə onun içini boşalda bilərəm. O zaman sual düşə bilər qəbulda. Recycle binin içini boşaltmağın yolları: 1. Empty Recycle Bin əmri vasitəsilə. 2. 2. Bax, burada Recycle Bin Tools-da Empty Recycle Bin əmri. Gördün günün. 3. Hamsını seçərəm. Here I'm restore all, restore all items. Nə deməkdir? Bütün itemları əvvəlki vəziyyətinə qaytarır. Yəni buranı boşaldı. Mənə demir ki, birdəfəlik sil. Mənə deyir ki, recycle bin-in içini boşaldı. O zaman bu əmirdən istifadə edə bilərəm məntiqdə. Sonra burada hər şeyi bax restore eləyirəm. Sağ düyməni klikləyirəm üzərində restore eləyirəm. Properties-inə daxil olarım. Nicar. Properties-inə daxil olum. Baxaq bir dəqiqə. Aha, bax burdan restore əmrini klikliyərəm. Növbəti əmrim budur. Burdan restore-u klikliyərəm. Hər birisinə diqqətlə baxıla. Hər birisinə mütləq surətdə diqqətlə. Sonra hər burdan götürürəm, Ctrl+A eliyərəm və Shift+Delete-i klikliyərəm. Növbəti. Sonra bunları seçərəm yenidən Delete təmrini klikliyərəm. Sonra bunları seçirəm Ctrl+D-ni klikliyərəm, vaxt o zaman deyir ki, Are you sure you want to permanently delete these 117 items? Deyir, bunların 117 nanom itemi deyir, bir dəfəlik razısan. derim no, razı değil. Aydın oldu, günlük. Ben hamısını seçəndə control delete seçdiyiz. Yəni, tek de? seçti control, Aha, delete ilə silmir. Necə? Burada hamısını seçdiyiz. Control delete seçdiyiz. Aha, Control delete ilə biz. Aha, control delete ilə. Control delete yox, control D. D. Ha, ha, ha. delete hərfi. Hə, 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 hə. Delete your control delete yəni heç nə olmadı. Və yaxtdakı delete düyməsi var. Və yaxtdakı delete düyməsi, bəli. Hə, hə, hə. Bax hissəyə diqqət elə, ha. Qəbul saldı o sən dediyin, çaşdırıb la control delete qoyublar. Tələbə də onu götürüb. O deyil. Mən də çaşdım. Mən elə bir şey tanımırdım, ona gördüyüm yer də de var. Deyil, bəli. Sonra bu isə aydın oldu recycle bin. Vaqtiqətlə qulağasını ilkin. Sonra məsələn, əmin, lazımlı bir şeylər varsa mütləq surətdə öz qeydiyyatınızı götürün. Recycle bin deməli, mənim sildiyim məlumatlar burda olur. İndi bir qovluğun kontekst menyusuna baxıram. Onu müqayisə eləyəcəm mən e, faylın kontekst menyusu ilə. Deyirəm ki, qovluğun kontekst menyusunda faylda olmayan hansı əmrlər var? Bakunel, indi bunu yaz. Çünki bu yaddan çıxan hissələrdir. 1. Pin to quick access. Yadındadır quick access-ə pinliyirdim. Sadəcə qolluğa aidd idi. Bəli. 2. Nələr var indi? Um including library. Kitabxanaya əlavə elə. 3. Pin to start. Start menyuya pinlə. Bunlar sırf nəyə aidd idi? Qolluğun kontekst menyusuna aidd idi. Sonra send to hər ikisində var, cut hər ikisində var, copy artıq danışmağa ehtiyac yoxdur. Təhririnə bilirsiniz nəyə görə var. Create shortcut, shortcutun yaradı, delete silir, rename adını dəyişir, properties hissəsində xüsusiyyətlərinə baxa bilərəm. Bu haqqında da danışmışdım. İndi hər hansı mən bir faylımı seçirəm, tutaq ki, məsələn, bu PDF faylımı seçdim. Bu olması, məsələn, bu video faylı olsun. Üzərinə sağ düyməni kliklədikdə yenidən kontekst menyu açılır. Və deyirəm ki, fayldan fayla da dəyişir ha. Fayldan fayla kontekst menyu dəyişir. Gelin mən bir dənə ən yaxşısı Word faylını kontekst menyusunu açın, bu daha genişdir. Bax, Word-də, yəni faylın kontekst menyusunda hansı əmrlər var? Open. Bu qovluqda da var idi. Edit. Edit bax-bayaq demişdim, yadındadır? Dirdim ki, sən ə, hər hansı bir qovluğu yaxdı, hər hansı bir PDF faylını edit, redaktə edə bilməzsən. Düzəliş şey eləyə bilməzsən, bəli. Hı -hı. Amma faylda var. New. Yenisini yaradır, yenisini yaradır. Bu faylda var, qovluqda yoxdur. Bunları qeyd elə. Həm də bax print çap eləyir. Bəli, qovluğa mə çap eləyə bilməsən. Bir də var burada Open Views açsın. Qovluğu sadəcə nə ilə açır? File Explorer-dən. Amma sənin məsəl üçün bu Word faylını nə ilə aça bilər? Bax, sənə təklif eləyir. Hətta açır. Microsoft bər... Word-dən aça bilər. Bir də deyir ki, istəyirsənsə Microsoft Store-dan hər hansı bir proqramı yüklə. Aydın oldu, sənə təşrif eləyir bu. Və deyirəm ki, günel, vacib hissələrdən biri nədir? Ay, Microsoft Store-a daxil oldu. Aha. Bir də deyirəm ki, günel, bax bunları yadda bilsən necə saxlaya bilərsən? Bax o hərfi printin p-si, e-nin, bax editin e-si, unionun dəsi, open sözü yaradır. Aydın oldu? Bax belə də yadda saxlaya bilərsən. İndi mənim sizə köməyim ancaq bu qədər ola bilər. Sonra Burda arxivə əlavə eləmək. Arxiv nədir? Keçən dəfə danışmışdım. Deyirdim ki, hər hansı bir faylın iki məqsəd var arxivi yaratmaqda. 1. Həmin faylın rezerv surətini, ehtiyat surətini yaradıram. Ki o lazımlıdır, qalsın bir qıraqda birdən əsas faylımı silərəm bilmədən, əlim deyir. Birdə, birdə kiməsə göndərməyi istəyirəm məlumatı, onu sıxıb göndərirəm. Günel bu da nəyə görə lazımdır? Deyirəm ki, tutaq ki, mən o faylı sənə göndərəm, doğrudurmu? E Məsələn 100 megabayta gedir. 100 megabayt ə, internetim gələcək, sənə göndərsəm. Amma onu arxivə göndərsəm mən. Arxiv vasitəsilə sənə göndərsəm sıxılmış formada gedədir 80 megabayt. O zaman mən arxivdən istifadə edeyim də. Və deyirəm at to keçmişdən günümüzə bax Türkiyə-Türkmənistan münasibətləri. Sən bu at to faylın adı yazılan isən klikləsən, o zaman desktopa sənin bax faylının arxivi gələcək. Hara gəldi o? Bax bir dəylə. Bura gəldi. Görsən buradadır. Birdə var. Buradakı arxivin qarşısına bax, add to arxiv, 3.4 də var. 3 nöqtə nə deməkdir? Deməli bunun ardı var. Bu əməliyyatın ardı var, əməliyyat çoxdur. Bu zaman kontekst menyu açılır. Başa düşdün temanı? Əgər birbaşa add to arxiv və sənin faylın adı yazılıbsa, deməli birbaşa arxiv eləyəcək. Amma add to arxiv yazım 3 nöqtə qoyursa, deməli bunun ardı var da hələ. Nələr var burada? Arxivin adını təyin eləyə bilərsən, başqa bir ad qoyarsan başqa bir addım. Hansı genişlənmədə olsun, rar genişlənməsində olsun, zip genişlənməsində olsun vəsait onu tətbiq eləyə bilərsən burada. Metodunu seçə bilərsən. Necə seçilsin? Çox sıxılsın mı, az sıxılsın mı vəsait. Sonra burada onu hissələrə bölə bilərsən. Tutaq ki 100 megabaytlıq fayldır, onu 5 hissəyə, 100 hissəyə, 2 GB-a qədər hissələrə bölə bilərəm. Birdə onu create SFX arxiv. SFX nə idi, Günel? Deyə bilərsən? Eee hmm əslində öz-özə açılan, açılan, açılan arxiv. Ay sağ ol. Məsələn, sənə bu faylı açsam, səndə arxivator olmalı idi ki, məsələn WinZip, WinRAR, Hamster, 7Zip kimi arxivatorlar proqramlar olmalı idi ki, sənin bu faylın açılsın. Amma mən bax, diqqətlə bura bax, bura RAR yazılıb. Diqqətin burdadır mı? Mən Create SFX arxivi klikləyirəm kimi EXE yazılıb. Artıq genişlənməsi dəyişdi. Və bunu sənə göndərsən, artıq səndə arxiv fayl arxivatorə ehtiyac qalmadan açacaq. O necə ki Word faylını atanda sənə Word lazımdır açmağa, düzdürmü? Onun kimi arxivator lazımdır sən açmağa. Sonra faylın və qolunun kontekst menyusu ilə bu qədər. Ad dəyişmələri necə olur? Bax bütün əmirləri qabağımda dəftərlər var. Hamısını bir-bir burdan baxıb ona görə sırayla danışıram hər biriniz mütləq surətdə baxın. Baxmayanlar e, videosuna baxsın. Başa düşmədiyi yer olanda mütləq surətdə YouTube-a girib həmin o videonu arxaya çevirtsin və qeyd e, qeydlərini aparsınlar. Çünki bu təkrar bir daha olmayacaq. Bir həftəniz, bir həftəniz yox, 6 gününüz qaldı. Adı necə dəyişirəm? Qəbul saldı 2000 ya 10 e, 10 20 deyəsən 2020 olmalıdır. Dəyişmənin yolları. 1 F2 düyməsi F2 düyməsi ilə rename edirsən. 2. Context menyuda rename əmri. 3. Bir dəfə sol düyməni klikləyirsən, ikinci dəfə də üzərində klikləyəndə bax fasilə ilə. 2 dəfə mausun sol düyməsini fasilə ilə üzərinə klikləsən, o zaman yenidən adı dəyişə bilərsən. 4. Properties-nə daxil olursan, bax burdan orxan kopya mərini silirsən, məsələn başqa bir ad qoyursan, tutaq ki. Aydın oldu günü? Və s. Sonra alt dəyişmələri bu qədər, silmələri bu qədər. Aha. Gəlirəm indi networkun. Mənim bu yadındadırsa, gəlin bunları bir dənə hamısını normal bir vəziyyətə gətirək. Deyirəm auto arrange icons, hamısını belə avtomatik yığsın. Sonra sort by hissəsindən adına görə sıralayım. Aha. Görürsən ki, mən 5 dənə sistem qolluğum var burada. Düzdürmü? 1 2 3 4 və 5. Bunlardan hansını silə bilmərəm mən günə ərisay kubbi Hans pitoqramı dəyişə bilmirəm. E, kontrol paneli. Doğrudur. Və deyirəm ki, bunlardan əlavə mənim bir dənə sistem qolluğum var idi. O hansı idi? IE Library. Bəli, Library harada yerləşir biz? File Explorer. Bəli, doğrudur. Qəşəng. Birinci əmri. Üzərinə sağ düyməni kliklədikdə kontekst menyu açılır. Open əmrinə klikləsəm nə olacaq? Bu artıq mənim şəxsi qolluğuma daxil olur. Kompüterimdə nə varsa burdadır. Bu məsələsə videolardır, oyunlardır, şəkillərdir və s. qovluqların burada üzəksini tapır. Bunun adını sən üçün öz zövqünə görə məsələn sən qoyarsan Günel Rahil, məsələn Əmin qoyar Əmin Məmmədzadə, Orxan Şixverdiyev və s. Zippeace net əsas budur. Bunun kontekst menyusunda nələr var? Open əmri ilə bunun içinə daxil oluram və C-P-S-də mən deyirəm. Hə, kompüterimin içini görürəm, yəni beynini. Bax, burada C diski var, D diski var və hal-hazırda məndə bir dənə DVD faylı diski var. Kompüterimin içində onu göstərir. Axı DVD və CD-lər E adı ilə görünürdü kompüterdə, düzdürmü? Və deyirəm ki, günil qəbul salıldı. Mən hər hansısa bir faylı bunun içinə ata bilmərəm. Bunun için ata bilmirəm. Bax, bir faylı məsələn kopyalayıram, günə. Bax, kopyaladım. Gəlirəm <laughs> zip PC-nin içinə. Bax, paste edə bilmirəm. Görsən, deaktivdir. Qəbul saldı. Zip PC-nin içinə heç nəyi yapışdıra bilməzsən. Hə, C diskinin içinə yapışdır, problem deyil. Bax, paste əmri aktiv olacaq. Yapışdıra bilərəm. Amma deyim, bu disklərin şeyi var idi. A diski nədir, B diski nədir? A deyim. Amma balaca idi, hə. A isul de. Demek A diski ve B diski FDD'di. Yani floppy disk drive. Bir tam yüzde 44 megabayt idi. Elastik magnet diski, çevik disk. C ve D diski, hard diski ya da HDD SSD'di ya da mesela SSD'di. Y diski CD ya da DVD disklerdi. Bir de var F diski. O da flash kartı, micro CD kartı vesaire. Onları yaddımda saxla. O DVD idi, CD idi, o bəs flash kart idi, C diski, SSD-dir. Yox, C diski HDD-dir. C deyil, ya HDD-dir, ya SSD. Tutaq ki, mən HDD-ni dəyişirəm, çünki HDD-də axı sürətsizdir, SSD daha sürətlidir. Mən onları da ağlımda saxlamışdım ki, HDD terabayta qədər ölçüsü. Aha. O bürsə, amma terabaytlarla ölçülürdə, yəni nəsa terabaytisi ola bilər. Onu bir də baxaram ki, suallarda yəni sınaqda elə götürürlər ki, onların yaddaşı eynidir, SSD ilə HDD-dir. Sadəcə bir fərqi var, daha sürətli də SSD-dir və daha dözümlüdür. Hı -hı. Sonra burada üzərinə sağ düyməni kliklədikdə bax bunu Pinctook Quick Access, Quick Access-ə pinləyə bilirsən, menecer vasitəsi ilə bunu idarə eləyə bilirsən, yəni kompüterin beynini idarə eləyə bilirsən. O zaman bir pəncərə gələcək ekrana, indi açılır, daha doğrusu açılmağa çalışır. Həmin pəncərədə kompüterinə, e, kompüterində hansı hadisələr baş verir filan ona baxa bilərsən. İndi mən ondan çıxıb, ehtiyac yoxdur. Aha, baxın. Və burada Event Viewer, hansı hadisələr gedir, Task Scheduler-a daxil ola bilərsən. Sonra performansına baxarsan, bilə kompüterin gör nə qədər vacib əmrlər var burada. Hıh. Çıx buradan. Görsən Günel əslində dərs deyib keçiririk ki, nə var ki burada öz kompüterimizdə, amma nə qədər vacib şeyləri var. Bizdən nə qədər sual verə bilər. Nə qədər sual tərtib oluna bilər bilirsən. Sonra burada ə, var, yəni sağ deyə məni ki, map network drive artıq ə, həmin bu ə, belə deyək, şəbəkəyə daxil ola bilərsən. Yox da burada məsələn disconnect network drive hissəsi var. Kompüterin beynidir bu artıq Sonra bunu shortcutnı yarada bilərsən, silə bilərsən, adını dəyişdirə bilərsən və xüsusiyyətlərinə baxa bilərsən. Aydın oldu görəsən? Bax bu isə də diqqətlə. İmtahana gedənə yaxın bunu da bir dənə oxuyub keçsən daha yaxşı olar. Aça bilərsən şəbəkəni, Quick Access-ə pinləyə bilərsən, Start Menu-ya pinləyə bilərsən. Map Network Drive, Disconnect Network Drive, Z: diskləri var idi. Create Shortcut, Delete və Properties. Əslində. Recycle Bin haqqında tanışıq, az öncə keçirəm Control Panelə. Diqqətlə dinlə. Control Panel. Deyirəm ki, Control Panel nə üçündür? Tərifinə bax bun. Deyirəm ki, kompüterimdə, kompüterimə qoşulan qurğuların və kompüterimdə yüklü olan proqramların sazlanması, daha da genişlənməsi və onları öz zövqümə görə təkmilləşdirməkdən ötürü istifadə edirəm. Bu Control Panel-in tərifidir. Bir növ yaddımda da Settings pəncərəsi var idi. Ayarlarda ilə o haqqda qəşəng məlumat verdik, danışdıq. Bax, onun əmirləri idi amma başqa bir versiyada. Control paneldə view by var, görünüş hissəsi. Qəbul saldı 2017 idi ya 20 e, 21 idi bilmirəm. Yadımdan çıxıb tam. Mən indi qəbullara baxıram, tam yaddımda qalmır. A, bax burada görünüşünü dəyişə bilərsən. Category, large icons və small icons-a çevirə bilərsən bunu. Kateqori daha sərfi eləyir, çünki burada bir əmrin içərisində bütün əmrlər kateqoriyalaşdırılır. Sistemən security bölməsindən gedirik. Görünənlər var burada. 1. Hal-hazırda sistemin təhlükəsizliyinə baxıram. Sonra deyirəm ki, Windows-umun firewall nə deməkdir? Firewall. Təhlükəsizlik divarına baxıram. Məsəl üçün, bəs eləcə. Hal-hazırda təhlükəsizdir kompüterim. Deyirəm ki, keçirəm bura, günə. Bax burada deyirəm ki, Artıq heç nəyi mən özüm təyin eləyə bilmirəm. Yəni kompüter artıq təhlükəsiz olsun. OK işarəsinə klikləyirəm. O zaman bayaqçı yaşıl işarəsi getdi, gördün? Deyir kompüterin təhlükə altındadır. Tez deyir bütün o nə deyirik biz təhlükəsizlik divarları bərpa ilə. Bax, OK elədim. Artıq təhlükəsizlik divarları bərpa olundu. Restore default bunu susmacılı vəziyyətinə qaytarır və s. Sistem hissəsində nə var? Sistem hissəsinə daxil olursan, sən buradan hə. bax yenidən sistemə daxil olursan, settingsin sistem bölməsinə atır səni. Burada dediyim kimi, kompüterin qurğunun adını görürsən, prosessorun ilini, tarixçəsini, neçə takt tezliyinə qədərdir, i neçədir məsələn, sən, hansı ailəyə məxsusdur və s. buradan görürsən. RAM nə qədərdir, onu göstərir. 3.88 GB-a deyil istifadə oluna bilər. Sonra ID kodu e, sistemin tipini burada göstərir və s. Bu haqqda danışmışdıq, düzdürmü? Power options hissəsindən mən güc ayarlarına baxa bilərəm. Sonra backup and restore. Deyirəm ki, sistemi e, restore nə deməkdir? Bərpa eləyə bilərəm. Backup bərpa eləyirəm, restore yenidən başlata bilərəm. Sonra vəsait. Burdan artıq sənə düşəcək bir hissə yoxdur. Çıxıram burdan, günə. Network and Internet bölməsinə keçirəm. Deyirəm şəbəkədə, şəbəkəyə daxil ola bilərəm. Tutaq ki, mənim kompüterim hansısa şəbəkəyə daxil olub, burdan şəbəkəmə baxa bilərəm. Hansı internetə qoşulmuşam, ona baxa bilərəm. Onun e, belə deyək, vacib ayarlarına baxa bilərəm, təkmilləşdirilmişinə baxa bilərəm, təkmilləşdirilmiş ayarlarına baxa bilərəm. Aydın oldu, günə. Hardware and Sound bölməsi, qurğular və səsi hissəsindən keçirəm. Device and Printers hissəsindən qurğuların və printerlərin bölməsinə keçirəm. Kompüterimə qoşulmuş sa. Onun xüsusiyyətlərinə baxa bilərəm. Artıq tam da içinə girməyəcəm də, artıq ehtiyac yoxdur. Yeni bir qurğunu qoşa bilərəm add device həmrili ilə. Sonra advanced printer setup. Printerin tək, e, belə deyək, təkmilləşdirilmiş ayarlarına baxa bilərəm mouse vasitəsilə. Mausun mən düymələrinin yerini dəyişə bilərəm. Onu yavaş, e, məsələn, kursorum yavaş hərəkət etəsin, onun kursorun işarəsi dəyişsin və sair onu buradan təyin eləyə bilərəm. Sonra e, səsləri dəyişə bilərəm burada həm kompüterimin özünün səsləri daxil oldu bura. Məsələn, speaker ə, səslərdir bu. Recording hissəsində mikrofon, bax mən danışıram deyə görürsüz düşüb qalxır bu. Sound hissəsində yenə səslərə daxil oluram, səslərə daxil oluram. Ə, sonra ə, playback hissəsinə keçin bir dəqiqə. Burada sizə bir şey göstərəcəm. Hə, dəqiqə, bir dəqiqə. Burada mən yoxlaya bilərdim. Mənim speakerlarımı görək ki, vəziyyət necədir. Və burada onun aykınını dəyişə bilərəm və s. elə ki, burada bəzi işlər görə bilərəm. Sonra burdan çıxım, mənə hələlik lazım deyil bura. Sonra proqram silsessinə keçərsəm, proqram silsessinə keçərsəm, mən burada kompüterimə yüklü olan proqramları və onun xüsusiyyətlərini görə, görə bilərəm ki, nədir. Sonra daha sonra eee ehtiyac yoxdur. Həm də bir şey var ki, özünüz bilirsiniz. Üzərində sağ deyim mən ikilikləsəm, hansı şeyləməri var, onunla da silə bilərəm. Sonra default programs bölməsindən keçsəm, susmaya görə proqramlar, dünən bunları hamısını bir-bir danışmışdıq settings hissəsindən. Users accounta daxil olsam, qeydiyyatma keçə bilərəm, məni yenə settingsin accountuna atacaq. Burda mən adımı dəyişə bilərəm. Batch your account name. Adını dəyişə bilərsən, yeni bir ad təyin edə bilərsən bura. Change name ilə adını dəyişirsən. Sonra bunun kodunu, şifrəsini dəyişə bilərsən vəsait. Vəsait. Sonra, eee, e, burada ailə təhlükəsizliyində tə, e, təyin edə bilərsən. Tutaq ki, məsəl üçün, sən övladına verirsən kompüterini oynatmağa. İstəyirsən ki, yarım saatdan çox oynamasın. Sən bilirsən də, uşaqlarda bizdə belə bir xasiyyət var, biz də uşaq olmuşuq. Deyirsən ki, 1 saat oyna, 1 saat oynayır. Deyirsən ki, artıq ver, 1 saatin doldu. Nə olar 5 dəqiqə, nə olar 10 dəqiqə, nə olar 15 dəqiqə, ocağı görsən saat düşdü. Üç 3 saat keçib. Və yenidən əlindən telefonu, yax da kompüteri alan kim deyir, qoymursunuz oynayır. Ona görə də ən yaxşısı, ən gözəli, modern ailələr də belədir. Keçirici girir bunun içindən, vaxt qoyur günə, yarım saat, bitti. Yarım saat da oynayasan, bitti. Artıq olmaz. Appearance and personalization bölməsindən mən task barımın və naviqasiya panelimin hissələrini tənzimləyə bilərəm burada. Baxın, mənim yenə task barı start menyu yatacaq, orada tənzimləmələr apara bilərəm. Sonra Ease of Access Center Nədir burada? Ə, əlil şəxslərin görməsini, yəni əlil şəxsin istifadəsi üçün daha rahat bir vəziyyətə gətirir. Bax görün, özü danışdırır. Məlumat verir, hara girirsə məlumat eləyir burdan. Bir dəqiqə, yenidən daxil olaq bura. Buralara girmişdim günlərlə heç Sonra, ee File Explorer Options-a keçərək, sən File Explorer-in xüsusiyyətlərinə baxa bilərsən. Az öncə danışdığımız hissə, font hissəsi ilə sən bura hər hansısa bir yazı şrifti əlavə eləyə bilərsən. Yəni kompüterimin e, əməliyyat sisteminin dəstəklədiyi şriftlər, ha, hər şrifti yox. Sonra, burada ee Clock and Region hissəsinə keçirsən. Burada vaxtı və tarixi dəyişirsən, regionu dəyişirsən ki, vaxt və tarix ona uyğun olsun. ISO-q access-dən də dediyim kimi, 50 şəxslər üçün daha rahat istifadə olunur. Məsələn, maqnifiyəni böyüdəcəm, yəni zumu böyüdəcəm, 10 screen keyboard ekrana gətirəcəm, narrator işə salacam və s. Bunlar haqqında standart proqramlarda danışacağam. Control panel haqqında bu qədər. Demək, control panel haqqında bu qədər. Sonra vacib əmrlərdən biri, vacib bilməli olduğumuz şeylərdən biri. Deyirəm ki, bir əməliyyatın, bax bir faylın kopyasını alarkən mən üzerində sağ düyməni klikləyirəm, kopyalayıram, günel. Bunun artıq kopyasını aldım. Gedir, düşür bu mübadilə buferinə. Bunu mən hər hansı bir yerə gəlir, paste eləsəm bunun kopyası gələcək bura. Siləy indi bunu lazım deyil. Aha. Bunun başqa necə eləyə bilərəm? Üzərində control C eləyərəm. Control C. Artıq bu yad təşə düşdü yəni mübadilə buferinə və istədiyim yerdə control v elədikdə artıq o yenidən istədiyim yerə gələcək. Və bu zaman mən, bu zaman günə. Mütləq sürətlə mübadilə buferindən istifadə edirəm. Ha, bunun başqa mən kopyasını alanda necə ala bilərəm? Deyirəm, sol düymə ilə istədiyin yerə çəkirsən, ha istədiyin yerə çəkirsən. Control düyməsini bassan bax copy to desktop. O zaman kopyasını yaradırsan. Və bu zaman yenə də deyirəm, mübadilə buferindən istifadə olunmadı. O zaman istifadə olunmur ağır günil. Sol düymə ilə çəkirsən, copy control düyməsini basırsan, saxlayırsan, o zaman copy to desktop deyir. Bu nə üçün istifadə olunur? Bu deyirəm, bu texnologiyaya deyirlər drag and drop texnologiyası. Yəni sürüşdür və ə, drag and drop nə idi, tərcüməsi yaddan çıxdı. Sürüşdür və burax. Aha, sürüşdür və burax. Bu zaman sən mübadilə buffer-dən istifadə etmirsən. Bəs yerini dəyişmək üçün nədən istifadə edirəm? Sən faylı seçirsən, Shift düyməsini basanda bax deyir Move to desktop. O zaman yerini dəyişir bura. Gördün yerini gətirdi bura, dəyişdi yerini. Demək, sol düymə ilə, sol düymə ilə çəkirsən, Ctrl bassan kopyası gələcək, Shifti bassan isə yeri dəyişəcək. Bu zaman mübadilə bufferdən istifadə etmirəm mən. Amma, amma diqqətlə bax. Deyirəm ki, mən tutaq ki, telefonum qoşuludur kompüterə. Mən telefonumdan hər hansı bir informasiyanı buraxıram. Ə, məsələn, mausun kursoru vasitəsilə tuturam bunu sol düyməni, çəkib atıram bura. Bu zaman, bu zaman qəbul saldı bu. Sənin məlumatın fərqli məntiqi disklərdə yerləşdiyinə görə onun kopyası gəlir bura. Kopyası gəlir. Amma eyni məntiqi disklərdə olsa, onun yeri dəyişər. Ona görə Buyur, iminsənsən, buyur. Günətsən idin? Hə, nə deyirdim? Buyur ən sistemi tək istədiyinizə görə həmişə qəbul saldı. Buna diqqət elə. Yaxşı? Hı -hı. Demək, başqa nə vaxtı mən mübadilə buffer-dan istifadə eləmirdim. Deyirdim ki, bax burada home-da copy to yaxdı, move-tu əmirlərindən istifadə edən zaman. Bax mən deyirəm, artıq qalanı sizə qalır. Mən deyirəm öz məsuliyyətimdən Onsuz da çıxmışam ha. Yenə də bu yaxşılığı eləyirəm ki, imtahana yaxın 1 həftə qalıb, bacardığımız qədər hər şeyi təkrarlayacağıq. Yenə də artıq sizə qalıb. İndi gəlirəm mən standart proqramlar haqqında danışmağa. Standart proqram nədir? Onun tərifini deyirəm günə. Deyirəm ki, əməliyyat sisteminin üzərində gələn, bax bir daha deyirəm, əvəliyyat sisteminin üzərində gələn və günə. Və sənin tərəfindən yazılmayan, yəni qabaq çıxdığın üzərində gəlir o. Oh proqramlara deyirəm standart proqramlar. Standart proqramlar istifadəçi hər hansı məsələnin həllinə kömək edir. Standart proqramlar hansılardır? Mən deyirəm ki, Start menyusuna daxil olduqda, orta hissəyə mən nə deyirdim? All programs. Və All programs bölməsində mənim 4 dənə qovluğum var ki, həmin qovluqlarım standart proqramlarla zəngindir. Windows əksəriyyət Windows Administrative Tools, Windows Ease of Access və Windows System. 4 dənə mənim sistem qolluğum var. Bax bu 4 dənə qolluğum var daha doğrusu sistem qolluğum yox. Bunlar standart proqramlarla zəngindir. Ancaq, ancaq görə bunların hamısını bir-bir qeyd edəcəm mən Günel. Sən də qeyd elə. Deyirəm ki, mənim 2 dənə proqramım var ki, Günel, bunlar həmin qolluqların içində deyil, qolluqların içində deyil. Ancaq standart proqramdır. Birincinin adı Sticky Notesdur just sticky note çağıram. Bax. O zaman, o zaman nə olur? Deyirəm ki, tutaq ki, mən sticky note notu çağırdım və bax açılır, özünə gəlir. Bu zaman ekrana sən balaca bir e, vərəq dəftərcələr qoya bilərsən. Bax məsəl üçün gəldi. Gör nə yazmışam vaxt ilə. Düzdür, əməl eləmirəm, yenə də gündə ingilis dilindən 10 dənə söz öyrənirəm. Məsələn, bax bu artıq qalır burada, kompüterində qalır. Sanki o kitablarda sadə istifadə edilirlər, günə. Yarlığ kimi yapışdırırlar. Bax ona bənzəyir. Deməli, birinciyin adı Sticky Notes-dur. Bu standart proqramdır, amma qovluqlarda deyil. Sual düşə bilər ha. Əksəriyyəti də aid olanları seçin, çaşıb onu götürərsiz. Bu heç birində deyil. Word Calculation. Hesablayıcı. Bu isə heç bir standart proqramdır və heç birində deyil aydın oldu. İndi gəlirəm standart proqramlardan, qovluqlardan biri olan Windows Access-ə daxil oluram. Və burada hansı standart proqramlarım var? Bir xarakter mapi. Onun köməyi ilə klavyaturada olmayan simvolları kompüterimə daxil edirəm mən. Kompüterimə daxil edirəm. Məsələn, Word-də bir sənəd yaradırsan, sənə bu simvol lazımdır, yoxdur klavyaturada. O zaman xarakter mapi kliklə, yaxdı, orada nə edə bilərsən? Symbols bölməsi var idi Insert-də, yadındadır günil. Oradan daxil eləyə bilərsən və yaxud da obyekt əmri var i tekstdə. Orda sənin karakter mapi ekranı gətirə bilərsən. Onun vasitəsilə hər hansı bir məsələn bu select eləyirəm, bu artıq ekrana gəlir. Görsən? Bu artıq ekrana gəlir. Xarakter map nədir? Simvollar cədvəli, simvollar xüsusiyyəti. Internet Explorer, Internet Explorer günə. Windows 7 əməliyyat sistemliyin əsas standart proqramları idi standart proqramlardan biri idi və axtarış proqramı idi. Amma Windows 10 əməliyyat sistemində yeni bir proqram gəldi. Microsoft Edge proqramı, digər adı ilə Spartan Browser proqramı. O internet explorerə nisbətən daha sürətlidir. Aydın oldu? Sadəcə nədir bu? Mən onu bilməliyəm ki, axtarış brauzeridir. Sadəcə onu bilək ki, axtarış brauzeridir. Sonra burada var Junel başqa. Məhz input paneli. Bunun vasitəsilə mən riyazi əməliyyatları bura daxil edə bilərəm. Məsələn, tutaq ki, necə edirsən? Bax burada 3 Bak, 3 yazıram. Özünə gəlsin bir balaca. Bak, 13 yazdım. Üstə gələk. Eee yanaşı yazdığıma görə götürmədi. Üstə gələk, tutaq ki, məsəl üçün 8. Bax, nə yazıram? Götürür. Amma bir balaca yaxşı yazmıram deyə götürməyəcək. Aydın oldu? Sən bunun vasitəsi ilə deyirsən, düsturları bura daxil edə bilərsən. Sadəcə nə iş gördüyünü bil, gerisi boşdur. Notepad vasitəsi ilə sən sadə bir sənət yarada bilərsən. Bunun vasitəsi ilə sən məsəl üçün Bakı sözü yazmısan Günel, bunu sən qırmızı eləyə bilməzsən altına xətt çəkə bilməzsən, yəni formatlaşdırma prosesləri apara bilməzsən. Notepad-in genişlənməsi nə idi Günel? Yadındadır? TXT ki xəbər. <laughs> Və o ASCII simvollarını özlərində saxlayır. Onda burada bir simvol yaddaşda nə qədər yer tutur? 8 bit yaxud da 1 bayt. Nötbətdə. Ona görə proqramçılar həmişə işlərini nötbətdə görürlər. Paint proqramı ən sadə qrafiki redaktordur. Ən sadə qrafiki redaktordur. Üzərində hər hansı bir şəkillərimi cızmaqara işləmə görə bilər. Aydın oldu günü? Sıxıram burdan. <laughs> Sonra var burada Print 3-dür. Artıq 3D formatında işlər görə bilərəm mən. Və bura artıq 3D formatında hər hansı bir şəkli ata bilərəm, hər hansı bir işlər görə bilərəm. Məsələn, browse eləyirəm, kompüterimdə görək 3D formatında nə var burada, girib baxıram. Məsələn, T-Rex var bir dənə. Bax günə. O filmlərdə gördüyümüz T-Rex. İndi bir balaca buzlamış formasıdır. Sonra Mən güman eləyirəm ki, sən bu qədər gedib baxmamısan hər birinə. Mən <coughs> mikrofonum. Quick Assist. Zəld istifadəçi sənə kömək eləyir. Remote Desktop Connection uzaqda olan kompüterin idarə olunması üçündür. Bax, Desktop Connection, Snipping Tool. Bu zaman Snipping Tool standart bir proqramdır. Bax, new hissəsinə klikləyirəm. Deyir haran kəsim götürüm. Məsələn, tutaq ki, sizə qəbulda güya mən sual hazırlayıram da. Bir dəqiqə. Aha. Və buranı kəsirəm deyirəm günə. Bax, bura. Deyirəm ki, bu nədir? Hansı proqram aiddir? Görsən, şəklin çəkib atdım bura. Ekranın ani görüntüsünü şəklin çəkib atır bura. Aydın oldu? Çi üzərində işləyə görəsən. Bax, snipping tool ayrıdır. Bəs burada Windows Ink Workspace-də bir əmr var hey. Deyirəm ki, bir dəqiqə əmr aktiv olsun. Az, full screen snipp. Bu hansı proqramdan işləyir? Okey, deyə bilərsən. Snip and Sketch proqramı, Snip and Sketch. Dirdim axı. Bunlar ayrı-ayrı proqramlardır. Snipping Tool ayrıdır, Snip and Sketch ayrıdır. Bax, Snip and Sketch. Eyni yerlərdədirlər, amma Xeyr, eyni deyil. Yox, deməsən yerləri o harda Snip and Sketch. Biri Windows 8 xüsusi istədi. Gördük snipping tool, snip and sketch burada deyilir. Steps recorder həm danışırsan, həm danışığı yazır. Windows fax and scan. Deyirəm ki, Windows-da faksın və skanerinin qoşulması ilə bağlayırlar. Windows media player, hər hansı bir səsə videoya baxarkən istifadə edirsən bundan. Wordpad. Word-ün ən sadəvi versiyasıdır, ən sadə versiyasıdır. Burada da hər hansı yazı yazırsan o günün. Və burdakı yazı ilə var görsən, amma sadət. İki dən tabı var. Bu necə olmalıdı başqa? Sadə rəng sad. Bax, məsələn, biz notbətdə belə işlər görə bilmirdik. Ha, düzdürmü? Qalınlaşdırmaq da, altından xətcəkəmək də. Bunda isə görə bilərəm. Mhm. Sonra. Burada başqa hansı sevimlərimiz var? Eee, burada var WordPad dedik və salam. Windows Administrative Tools. Adından da göründüyü kimi idarə hissəsidir. Və deyirəm burada hansı vacib əmirlərim var mənim? 1. Computer maintenance, kompüterin idarə olunması. 2. Defragment and optimize drivers. Kompüterində, kompüterin hard diskində olan fraqmentasiyanın qarşısını alır defragmenter proqramı və diski optimallaşdırır. Optimizallaşdırma nədir? Qəbul salıldı. RAM-ın, əməli yaddaşın. Yazırsan bunu kənara. Hard diskin müraciət sürətini artırır. Optimizasiya nədir? Defragmenter nəyin edir? Əməli yaddaşın hard diskə, yəni xarici yaddaşa olan müraciət sürətini artırır. Disk cleanup diski təhlükəsiz, yəni diski lazımsız fayllardan təmizləyir. Event Viewer hadisəyə baxışdır. Sonra burada sənə düşən System Configuration, sistemin ayarlarıdır. System Information sistem haqqında məlumatdır. Task Scheduler. Bunun vasitəsi ilə sən qabaq çadan görsən yanında saat işarəsi var. Qabaq çadan deyirsən ki, tutaq ki, 2 gün sonra saat bu vaxtda istəyirəm ki, kompüterimdə birdən-birə Paint proqramı işə düşsün. Artıq buradan sən onu təyin eləyə bilərsən. Aydın oldu? Hı hı. Bağ adından da göründüyü kimi, bunlar idarə şeylərdir. Ba idarə olmalı. Computer maintenance, defragment and optimize drives, disk clean up. Bunlar idarəyə məxsusdur. Adından belə məntiqdən tuta bilərsən. Çünki qəbul sualdı ki, Windows accessibility-ə aid olanları seç. Demək, əzbərlə bilməlisən həbsin. Windows ease of access. Nədir? Adından da göründüyü kimi, əlil şəxslərin istifadəsi üçündür. Birinci əmrinin magnifier. Magnifier nədir? Zoomdur. Yəni kompüterin zoom edir. Ekranı zoom edir. Böyüdür. Bax o zaman zoom gəlir. Görsən, bax böyüdürəm. Tutarsı burada iş görmək istəyirəm, görə bilmirəm. Kursoru bax gətirirsən aşağı özü gedir. Bu bilirsən nəyə ötürürdü? Birili qabılda da düşür ki, kursorumun olduğu yeri böyüdür ancaq. Aydın oldu günə? Kurs əslində belə olur. Necə? Əslində kursun olduğu yer böyüdü. Bəli, bəli, düzdür. Yəni kursun olduğu yeri ekranı böyüdür, fərq eləmir. Zaten o qədər də dərinliyə düşmürlər, haqlı. Sonra, görə, başqa burada hansı əmr var? Sonra, burada başqa hansı əmrim var mənim? Ee, administrativ tools-un içində var burada daha doğrusu is of accessin içində. Var burada narrator. Narrator nədir? Mən onu qoşmuram qoşanda çünki söndürmək çətin olur. Narrator biləsən nədir? Hara daxil olursansa o haqqda danışır səndə. Və deyir ki, tutaq ki, bax belə olacaq. İngiliscə deyir də, e, giriş elədin deyir tarix qovluğuna. Tarix qovluğunun içində slaytlara daxil oldun. Slaytların içində birinə daxil oldun və s. Bax sənə belə məlumat verir. Aydın oldu narrator? Çünki burada bir əmir var, Hı -hı. onunla tələbələr onu qarışdırır. Burada Windows Speech Recognition var. Recognition nə deməkdir? Tanınma. Səsə tanınma. A, bu başqadır, bu başqadır günə. Artıq mən bunun vasitəsi ilə kompüterimi idarə edirəm. Bax, tutaq ki, deyirəm ki, Google-a gir Korku, nə bilim, Google, Google, nəsə deyirəm, artıq o kompüter başa düşür ki, Google-a girmək lazımdır. Bunlar idarə elirəm. Bu isə hara girirəmsə, o haqqında məlumat verir. Fərqli-fərqli şeylərdir. Bilmirəm, bu qədər bilirdin ya? Yox, bunlar fərqlidir ha. Yey, onu başa düşmüşdüm mən məhz. Gərək. On screen keyboard. Ekran klaviaturası, ekrana gətirir. Toxunuş klaviaturası deyirəm buna hətta. Vaq bundan fərqli də taç keyboard ayrıdır, on screen keyboard ayrıdır. Görsən burada məsəl üçün page down əmri var, page up əmri var, print screen var, shift delete daha yaxşı təkmilləşdirilmiş hissələr var. Aydın bax F düymələri hamısı burada öz yerini tapır. Amma mən on touch screen-də, touch keyboard-da bax o qədər əmr yoxdur. İndi ekrana gətirəcəm ona görəsən. O qədər əmr yoxdur burada. Görsən Bu da asadət. Sonra bu hissədən bu qədər indi qısaca bir Windows sistem haqqında da danışım. Burada da hansılar var? Command Prompt var. Command Prompt. Əmrlə. Yəni Command Promptun funksiyası nədir? Deyirsən ki, kompüter klavyuradan yığılan əmrlər hesabına idarə edir. Əmrlə <laughs> interfeysi bir növ. Sonra bunun digər versiyası nə idi? Windows PowerShell. Ha, soruşun. Povuşil. Control Panelə buradan daxil ola bilərəm həm də. Control Paneli. Burdan daxil oluram. Sonra başqa burada hansı var? E File Explorerə buradan daxil ola bilərəm. Run-u buradan çağıram. Bax, Run-u buradan çağıram. Demək, o zaman Run-u soruşsa, bir deyirəm ki, win r 2. Start menyusunun üzərində sağ düyməni kliklədikdə Run var burada. 3 Windows sistemə daxil olsun. Aydın oldu? Hı -hı. Bax, o hissələrə diqqət elə günəc. Transferdə bir də burada. menecer buradandır. Zis psə burdan daxil ola bilərəm və ila axır. Bitdi. Bu qədər. Tamam, administrative tool sistem içindədir. Necə? Administrative tools. Bunu deyirsən, o daxılımdır. O başqa bir şeydir. A, a administrativənsə yoxdur, onu bilirəm. Dəstəyi. Həmin səşir. əmirlər burada da var, o öz yerində. Amma sən deyə bilməzsən ki, administrativ tutsqovluq bunun içindədir. Onun. Hə, o yor. başqa şeydir. A, o başqa qovluqdur, amma sus. Hə-hə. Hə, -hə. hə mən baxışım. Bu qədər. İnşallah həlvə ki danışdıqlarımın bir faydası oldu. İnanın amma, inan Allah'a. Yəni bizim vaxtımızda belə əlavələr salınsaydı, Mən oxuduğum dərs plus müəllim də belə izah elisəydi, qutardı, bomba kimi, yəni imtahana gəlib-girərdim mən. Nəyə görə? Çünki özünüz də fikir verdiniz, yəni oxuyanlar daha çox bunu görər. Girmədiyim o bizdə bir sız var. E, yəni hissə Bəl. qalmadı da. Hər yerə daxil oldum, hər yerə iki imini göstərim içini. Tamam razıdım. Buyurun, inşallah xeyirli olar. Allah yolunuzu açıq eləsin. Oldu, gecəniz xeyirə qalsın, hələlik.